Dostlar, axşamınız xeyir olsun. Axşamınız xeyir. Və United Coffee Beans-in təqdimatında növbəti münasibəti həm izliyirsiniz, həm də bu dəqiqə podkast platformalarda dinliyirsiniz. Bəli. Bu gün biz eee bəlkə də linçələyəcəyimiz, bəlkə də oynağa şəhdədiz deyə biləcəyiniz bir <laughs> mövzuda danışacağıq millətçilikdən. Eee sənsə biz millətçi olmalıyıq? əgər fikirləşsən. Millətçiliyin harda və hansı şəraitdə doğduğuna baxsaq, əmələ gəldiyinə baxsaq, hə biz millətçi olmalıyıq. Hı -hı. Çünki insanların e, dövlətin zəiflədiyi 2000-a e, misal olaraq verə bilərik, Alman, Napoleona qədər iş təşkilatlanmış xalq değildi. Napoleon gəlib içindən keçəndən sonra Prussiya 2-ci Fridrixin zamanında başladılar. Bəli. E, Germon-Germən gəzirdilər. Hı -hı. E, və yaxud da Napoleonun millətçi deyə bilərik. Adam italyan idi, amma fransız, italyan olaraq doğuldu, Hı -hı. fransız olaraq öldü. Bu qədər ətrafda bir dövlətin zəiflədiyi məsələsi, e, həm də dövlətin təhlükə altında olduğu məsələdir. Hı -hı. Ümumiyyətlə türk millətçiliyinin yaranmasında Türklərin, Rus və Baltik dövlətlərinin Balkan Balkan dövlətlərinin üzr istəyirəm e, təcavüzünə, soyqırımına məruz qalması ilə əmələ gəlmiş həm də bir ideologiyadır və məncə e, bu e, vəhşilik ya da bu müharibə hələ bitməyib. Akaber demiş, müharibə davam edir. <laughs> və Mm -hmm. biz millətçi olmalıyıq amma biz bu millətçilikdə qərar verməli olduğumuz bir şey var. Biz türkçüm olmalıyıq, Azərbaycançılıq mı etməliyik? Məsələn, mən Heydər Əliyevin mm -hmm. London səfirliyində mütləq o danışığa qulaq asmalıdır hamı, London mm -hmm. səfirliyindəki Linki yerləşdiririk. Mütləq yerləşdirərəm. Azərbaycançılıq çıxışını çox bəyənirəm, çox mm -hmm. mənimsirəm həm də o, o ideologiyanı. Çünki Azərbaycanın indiki mühiti, hərbi elitası, mm -hmm. Azərbaycanın ən güclü hərbi qruplarının e, müxtəlif etnik qruplarda cəmlənməsi mm -hmm. o Azərbaycançılıq ideologiyasına əsas verir. Amma biz millətçi olmalıyıq mı? Hə. Amma bundan qürur duymalıyıq mı kimi bir mövzulara getsək, yox. Yəni özün eləmədiyin, yəni sən bir fikrə bir bir şeyə sahib olmaq üçün çoxlu oxuyursan, araşdırırsan, Hı -hı. bir şeyə gəlirsən və ondan qürur duyursan. Amma məsələn, sənin indi qürur duyduğun bir tural var, Hı -hı. düzdür? Səbəb öyrənsən ki, sən fransızsan, yenə turalla qürur duymayacaqsan. İndi baxdı, mənim bir tərəfim <laughs> dağlıdır. Dağlılar isə ə, Sasanilər dövründə səf etməmişsə, Səudiyyə Ərəbistanı, Ərəbistan arasından Ərəbistan məs müdafiə qüvələri kimi Azərbaycanə köçürülüb. Tatlar hamısı Onun üçün burada yaşayırlar. Onlar sadəcə beləlikdə bir şahənşahın köçürmə siyasətinin nəticəsində Azərbaycanə gəliblər. İkincisi, bir tərəfimdə qazaqlıdır. Bu isə qıpçaq türklərinin ə soyundan mənim gözümün qıyığı olması antropoloji quruluşum onu göstərir ki, mən türkəm. Yəni bir tərəfim türk türkliyim var, DNT-mdə var bu. Ə Qıpçaq türkləri bu necə gəliblər? Xalqların böyük köçündə türklərin belə bir adəti var, canavar kimidlər. İki türk tayfası dalaşdığı zaman, müharibə etdiyi zaman məğlub olan ərazini tərk edir. Ona görə avarlar ki, avarlar daha sonra Qafqazlaşmış türkləridir bu barada. Avarlar və qıpçaqlar Qafqaza yürüş ediblər. Peçeneklər başqa bir tərəfə köçüblər, Hunlar çıxıb Fransa-ya qədər gedib çıxa biliblər və nəçədə müasir Macaristan ərazisi biz ona Macar deyirik, əslində onlar Hunqardı. Maçar deyirlər. Və ki bütün türk birliklərində də artıq iştirak etməyə, iştirak, başlayır, hə, başlayır, hə, iştirak etməyə başlayırlar. Bir dənə ruslar onları niyəsizə görə diləşib Vengər deyirlər. Halbuki Vengər zətandır deyillər, onlar özlərinin adlandırılması var və Macaristan'da hər 5 nəfərdən ikisinin adı Atilla'dır. <gülüyor> <gülüyor> yəni orada bir parça var, o özlərinin türk kimi şeylər ki, biz türkük. Əslində türkçülər daha sonra isə biraz şeyiliblər də, dəyişiblər. Necə ki, Sla Bosniyalılar slav türkleşmiş slavyanlardılar. Amma bizim də dəyişməyimiz normal deyil. Məsələn, Ermənilər deyirlər ki, erməni tarixçilərinin ə, iddiası budur ki, türklər çox dəyişib, çox normaldır. Ermənistan lazım olmayan bir ərazidə olub daim heç bir ticari xət olmuyor, heç bir inkişaf məsələsi olmuyor. Bizlərsə e, gedib Çin səddini tikdirib, sonra qayıtmışıq Orta Asiyadan. Hə, türklər dəyişib deyəndə ki, yəni etnik təmizlik dünyada mümkün deyil. Hı -hı. E, yəni Ermənilərin deməyinin heç bir mənası yoxdur. Dünya e, elim e, tarix elmi e, bunu inkar edir və çox da qəbul etmir. O qədər də deyirlər ki, məsələn Nəsən Türk, Erməni tarixçilərinin belə bir şey var. Roma və Ermənistan arasında kiçik Azə, uh, Asə uğrunda müharibə. Tarix bölməni belə eləyiblər. Əsək şiday. Yəni Roma yanında sən nə idin ki, səndən bir kiçik Asə uğrunda müharibə eləyiblər də. Yəni adamlar paq ediblər, keçiblər. <laughs> yəni bu ə, yanaşma sadəcə belə o sən ə, millətçilik çox təəssüf ki, bəzi xalqlarda bu serblərdə İrmənlərdə, faşist Almaniyasında bir güdəfə millətçilik xeno fobiyayla qarışdırılırdı. Millətçilik ingilis dilinin hətta klassik lüğətindən baxanda patriyatizmdir. Yəni bir mə ə, milli mədəni topluma mənsub olmağın deməkdir. Bu da yaranıb nə vaxt? Burada biz biz tarixi araşdırlara çox verəcəyik çünki ə, millətçilik məhz tarixlə bağlı olan bir məsələdir. Millətçilik sənaye inqilabından sonra başlamayı başlayıb və bunun ən birinci addımlarını atan Prussiya krallığı II Fridrik olub. Adam ordu qurmaq istəyib, vahid bir ordu, vahid bir dil, vahid bir komanda müasir millətçilikdən söhbət gedir. Çünki hə e, ə, də bizim başa düşdüyümüz millətçilikdən. Bizim başa düşdüyümüz millətçilində 3 istiqamət deyirlər də. Biri sənin dediyin məsələdir, biri fransız inqilabı ilə başlayan, bəli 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 bəli. Biri də simvolizm dediyimiz hə. millətçilik. Məsələn, e, Göktürk abidələrində hə. 200 il əvvəlki türklərin hərəkətləri yazılıb. Hı, yəni orada bir millətçilik var ki, 200 il əvvəlki hərəkətlərinə əsasən bir, bir etnik da. ayrılma, bir ıı, Amma sözünü kəsdim, amma simvolçuluq sənə biraz ıı, bunu insan şeyidir və ucuz ucuzdura gətirmirmi? Məsələn, mən hər də simvol görürəm, oradan qaçmağa çalışıram. İstər bəzi islami təriqətlər, ya da ümumiyyətlə dini təriqətlər, ıh. Ih. istər elə əvvəl özümün də çox belə ıı, sevərək tutuğum bozkurt. Hmm. Bu, Bu e, simvol biraz simvol məsələsi bizim genlərimizdən gəlir və tarixdən gəlir. Yəni türklər şamanist olublar, totemçi symbol. olublar, totemçi olublar. Yəni qurt toteminə inanmaq olublar, qurtdan törədiyinə inanıblar. Tarixə belədir. Amma tək tanrılı olublar. Göy tengri. göy tanrı, Tengri e, olub. Daha sonra ona görə İslamı qəbul etməyə onlar çox rahat olub və ya hristianlığı qəbul eləmək, hətta Xəzər xalqanlığı iudaizmi qəbul edib. Çox maraqlıdır ki, Xəzər xalqanlığı olanda, deməli Xəzər ə, onlara xristianlıq da təklif olunub, iudaizm də. Onlar iudaizmi seçiblər çünki yahudilərlə ticarət edirdilər və həmin zonada daha çoxlu yahudi var idi. Xəzər xalqanlığı iudaizmə itaat edib. Qaqavuzlar Moldovada yaşayan qaqavuzlar isə xristiandılar. Amma qaqavuzlar danışanda sən onu başa düşürsən. Bəs bizim indi İsrail ilə yaxınlaşmağımızın ümumi tarixi, tarixi faktlara şeyi var mı? Beləki, çox güman ki. Yəni tarixən bax 1400-cü illərdə Hansika yandı ya, bura. <laughs> hə. 1400-cü illərdə İspaniyada əh Yahudlar qarşı soyqırım törədiləndə, Yahudlar hara getdilər? Osmanlıya. 500 il 500 il onlar, yəni Türk Respublikası qurulana qədər, yəni müharibələr başlayana qədər Yahudilər Osmanlı arasında Rahat Yaşatlı veç ki ona demişdi ki sən yahudisən. Çünki orta əsr dövlətlərində xalq mənsubiyyəti və milli mənsubiyyət yox idi. Var idi, eee, deməli rəyyət var idi, rəhbər. Yəni bir kral mı, sultan mı? Ee, Avrupa'da bunu niye göre oldu? Çünkü Avrupa'da hem de bir dini bir şovinizm var idi. Yani protestantları kırırdılar ve Fransa'da bunun ilk cücertisi, millahçilik cücertisi ee, Varfalemey gecesinde oldu. Varfalemey gecesinde Katolikler protestantları kırırdılar. İki Hristiyan birbirini kırırdı. Bu zaman müracaat olunanda bilmiyorum Kral, e, Roma papasının adı adam da deyil, xatırlamıram, 6 yazıda indi hal-hazırda görəcəksiniz. Belə bir söz olur ki, xristianlar bir-birinə qarşı türk olmasınlar. Yəni biz ayrıyıq, türklər ayrıdır. İlk o milli mənsubiyyətin digərtisi orda atılır. Aleksandr Dumanın Üçmüşküçör əsərində Dartanyan Qaskonyalıdır. Əslində orada olanda, əgər tarixə baxsaq, Qaskonyalıların danışdığını Parisliklər başa düşmürdü. Parisliklərin danışdığını Burgundiyadakılar başa düşmürdülər. Onlar ayrı-ayrı -ayr ləhcələrdə və ayrı-ayrı -ayr dillərdə danışırdılar. Millət olma anlayışı. O Fridrix 2-ci Fridik də ona görə yandı ki, vahid təhsil yaranmağa başlayanda millət yaranmağa baş, amma eyni ildə təhsil olsun. Fridrikin ordusunda satqınlıq var idi. Yəni daha doğrusu ordusunda 200 metr kapraldan qorxurdular, 200 metr keçəndən sonra qaçıb gedirlər ona. İdeoloji ona görə yarandı ki, sən bir özünü dövlətlə assosiasiya eləsən. Amma bu krallıqlarda mümkün deyil. Xalq dövlət assosiasiyası yalnız respublikalarda mümkündür. Garibaldi ə millətçi respublikaçı idi. O İtaliyanı birləşdirdi, o nə deyir, İtaliyanı ayaqdan başa birləşdirdi də, cənubdan şimala birləşdirdi, çıxdılar, başadılar. Milanda danışılanlar, Lombardiyada danışılanlar və ya Turində danışanlar və ya Niyapolda danışanlar bir-birlərini başa düşmürdülər. Vahid İtaliya, İtalyan milləti deyəndə orada müxtəlif millətlər yaşayır. Müxtəlif dillərdə danışır indi dildədir. Qusara gedəndə başa düşmürsən? Hə, ay, səhvəyə şəkillər ilə seçəcəyəm, nə deyir -hə. də və ya başa düşmürsən. Hə, elə bir sözlər var ki, məsələn, o sözlər bizdə ə, o ə, yerə uyğun olan sözlərdir. Yəni dedim odur ki, millətlik anlayışı yaranır 18-19-cu əsrdə. Daha sonra isə keçir manipulyasiya, idarə etmə. Bu da 20-ci əsrin əvvəllərində, 1-ci nömrə harbində sonra olur. 2 ki ə 40945-ci ildə 58 ölkə var. Hı -hı. İndi 180 ölkə var. Bəli. Çünki koloniyalar çıxmağa başlayır və bu koloniyaları tam əldə çıxıraq necə əldə saxlaya bilərsən? A milli ayrı seçkilik. Bəli. Amma hamısının ki ayrı oluran, Tural. Hə? Çünki məsələn Afrikalı ilə bizim millətçiliyimiz, onlar daha çox e, Orda təxsilçiliyi dən qaçmaq üçün milli birləşmə eləyirlər, amma hə, orda milli birləşmə həm də orda Afrikada çoxlu etnik xalqlar var. Amma sərhədə elə çəkirlər ki, Dymdüz. Ayso. Fikirləyirsən, orda dymdüz şeylər. Bir xalq düşür başqa bir ölkənin ərazisinə. Niqərlə Sudanda qırğın baş verir. Yəni indi Cənubi Sudan var. Ayrılıq -ayrı haqqındadır. Sadəcə sərhədi ayıranda elə çəkirlər ki, elə ki sonradan bomba qoyulsun da. Necə ki Hindistan və Pakistan. Necə ki Şrilanka və e, deməli Şrilanka müstəqillik qazanır. Hakimətə gəlir e, bir çox çoxluq xalqın nümayəndələri. Onlar deyirlər ki, bundan sonra dilimiz bu dildir. Onlar budistlər. Tamillərsə Tamil pələngləri ə mübarizəsi başdır. Orda vətəndaş müharibəsi olub 30 ilə yaxın. Tamililər isə budistlər. Öyrətdi Hinduistlər. Dilləri fərqlidir və Tamililərin öz dillərinə, eee, həm də dillərinə etiqadları var. Din həm də onların dilləridir. Tamil dili çox müqəddəsdir onlara görə. Onun öz xüsusi bu şeyi var, bütü var. Eee, onun xüsusi ilahəsi var, belə deyək. Və dilə aid çox böyük şeirlər var. Şeir hətta iraqizm qatırlar. Və aparılmış araşdırmalar nə göstərsə məlumdur ki, Şrilankada Tamil dilində qədim abidələri var. Və bir etnik xalq gəl deyir ki, biz nə var? Bundan sonra dilimiz məhz bu dil olacaq. Deməli, ya iki dilli oluruq, iki dinli oluruq. Nə baş verir? Kəskin radikal çıxışlar baş verir. Şeirlər yazılır. Onların elitası başlayır vurğulamaq ki, Tamil dilini, əgər mən bu dildə etta belə bir şeir parçası da var ki, əgər mən bu dildə danışa bilməyəcəmsə, bu dildə mənə danışmağa qadağan edilənlərin hamısını qıracam. Belə bir şeirlər yazırlar. Və 30 il vətəndaş mübarizəsi gedir. Tamil pələngləri. Niyə görə? Çünki bir tərəfə sadəcə kolonist pıçıldamışdı ki, sən bu dildə danışa bilərsən. İki dilli və iki dilli olmayan konfederasiya ola bilərdilər və ya ortaq bir dil götürə bilərdilər. Misal deyirəm sənə, ba Balkanlarda Serblər və xarvatlar. Əslində Kanada'da fransuzlar və inglislər. İş başındakı serblər və xarvatlar eyni millətlər. Ta ki 19-cu əsrinə qədər. Eyni millətlər Osmanlılının təbəssididilər. 18-19-cu əsrdə millətçilik şeylərə başlayanda Osmanlı haradan vurdular, şeydən vurdular da, Balkanlardan vurdular. Balkan muharebələri dediyimiz muharebələr və kiçik ərazilər şeylər qazanmağa başladı və orada bir millətçilik yarandı. Eyni dilli, sadəcə Serblər rusların təsiri altında pravoslavlığı qəbul ediblər. Xorvatlar katoliklər. Xorvat ziyalıları dedilər ki, bizim dilimiz də başlada dildə müəyyən dəyişirlər eləmir, serblər də başlada diləndə eyni xalq bölündü. Və bir-birinə qarşı. Daha sonra Yugoslaviya yarananda isə bu Sovet təsiri ilə olanda. Yugoslaviya yarananda. Sərhədə elə çəkdilər ki Xorvat toplumu yaşadı serblərin arasında, serblər toplumu yaşadı xorvatların arasında. Və 90-ci illərdə Balkanlarda qırğın başlayanda Məs buna görə başladı. Milošević dedi ki, böyük Serbiya, nə böyük Serbiya, qardaş, eyni adamlarsınız da. Sərhəd bilərəkdən elə çəkilmişdi. Məs onları manipulyasiya etmək üçün və o ərazidə yeganə multikultural olan Bosniya. Serbiya müstəqilliyi tananır, Xorvatiya müstəqilliyi tanınır, tanınır Sloveniya müstəqilliyi tanınır. O vaxtı Çernoqoriya, Qaradağ şeyin Serbiya tərkibində idi, Makedoniya ayrılıdı. Boşna təmurlar. Halbuki yeganə multikultural ölkə Bosniyadır. Bosniya 5 əsr Osmanlının, eee, deməli, təbəssü olub. Müslüman slavyanlardılar. Orda 1555-ci ildə tikilmiş bir körpü var idi. O körpü 90-cı ildə xorvatların minamyotundan partladılmışdı. Halbuki o körpüdən Xristian məhəllələrinə də yol gedirdi, müslüman məhəllələrinə də yol gedirdi. Bir multikulturalizmin bir simvolu idi. Sultan Süleymanın vaxtında tikilmişdi və onun vəziri İbrahim Parqalı, hansı ki, şey idi? Xorvat idi, səhv etmirəmsə, əslində slav şey idi də, slavyan idi. Onun şərəfinə idi. 500 il multikulturalizm, kulturalizm, -kulturalizm körpüsünü bir anda bir mərhəmət velədi. 15-ci əsrin abidəsini. İndi İnlə boydu soyqırım elədi. İndi, ha, Bosnalıları qırdılar. Ay, Bosnalıları qırdılar Şırt və soyqır. Amerikanın o vaxtki dövlət katibi indi adı ekranınızda görürsüz. Çıxışında belə deyir. Biz bura heç nə müdaxilə edə bilmərik çünki bu xalqlar əsrlər boyu bir-birlərinə nifrət ediblər. Yalan. Çünki sən Uran tarixini oxumamısan. Bəzən olur, Amerikanın dövlət katibləri tarixə və yəni olmadan yalan bir info ötürürlər və bunları onların kütləvi vas informasiya vasitələri tirajlayırlar. 500 il nə Serblər, xorvatlar, nə xorvatlar, Bosniyalılar, nə Slovenlər heç kim heç kimi qırmayıb. Onlar Osmanlının təbəsi olaraq yaşayıblar və Osmanlılar onlara heç nə eləməyib. Osmanlılar onlara yalnız verir ki, alıb rəhbər də türk olub. Rəhbər özlərindən olub. Sadəcə orduda iştirak ediblər və salam. Xorvatlar, Kroatiya, o krovat sözü onların e, deməli boynuna astıqları şərəfə görə idi. At üstündə tərsilsin. Ayso, Bosniya yeganə hələ həm də o Balkan ölkələrindən yeganə multikultural dövlətdir. İndi Bosniyanın tərkibində Sloveniya Respublikası var. Onun təbəsi İndi başlayıb la qızışdırmağa ki, idarəsalığı endirmi Serbiya Respublikası var. Serbiya ayrıdır, bu ərazinin tərkibində Serbiya Respublikası var. Başlıqla qızışdırmaq ki, onlar müstəqillik istəyirlər. Və Serbiya, N niyə görə Kosovaya görə? Yaxşı, bizim getdiyimiz tək dünya dövlətində e, bu miflərə ya da komplo iddialarına marağı olanlar çox güman ki, təsdiq görürlər. Tək dünya dövləti məsələsi var da ki, e, məncə tək dünya dövləti indi, indi beşdən artıq da dövlət. Şəhri Erdoğan demiş, dünya beşdən böyükdür, amma Aha, uh -huh. e, məsələn soyqırım demiş Yaponiyanın Çin elədiyi bir soyqırım var. Nancin tarixdir. Nancin 21 Nan ki, kitab var, mənim oxuduğum ən yaxşı kitablardan biridir. Çin dövlət səviyyəsində dünyadan yardım istəyir. Hı. Hmm. Dövlət deyir ki, kömək eləyin, gəldilər, qırdılar bizi. Amma biz heç vaq o soyqırımın şəkillərini, soyqırımın Ə, internetdə reklamlarını ya da reklam deməyəydim o haqqda məlumatlarım bölüşmür. Çünki sərf eləmir. Çünki Amerika'nın rəqibidir Çin. Hı -hı. Amma Yapon da müttəfiqidir. Bəli. Yaşı bəs bütün bu e, balaca böl, balacalaşdır və kontrol et siyasətidir misal. Yulius Sezardan parçala və hökmran et. Bəli. Məncə bu millətçilik dövləti idarə etmək balaca yuxarıdan əl uzatmaq nədir ki? Saddam Hüseyn İraq millətçiliyi ilə bir şey irəli sürmüşdü. Sonra Hafiz Əsəd Suriyada ə, o millətçiliyi irəli sürürdü və Ərəb dövlətlərində bu çox açıq surətdə göstərilir. Amma halbuki Hafiz Əsədlə Bəşər Əsədin Hafiz Əsədlə Saddam Hüseynin heç bir fərqi yoxdur. Eyni kökdən gəlirlər. Eyni mənbə, eyni Bədavidlər və ya İbn Sauddan İbn Məktum Dubayın şexi eyni nəsildir. Bunlar hamısı eyni xalqdılar. Eyni xalqdılar. Kitrimar 1-ci müharibəsindən sonra səhrada Fransa və ingislərin səhrada sərhədlərin qumun üstündə çəkilməsi ilə yaranmış dövlətlərdir. Suriya, fransızlar, italyanlar, ə, İraq və digərləri belə və o sərhəddə çəkilib ki, hə, "Kürtlər burada yaşayacaq, siz burada yaşayacaq, bu olacaq İraq, bu olacaq Suriya, bu olacaq Səudiyyə Ərəbistanı." Eyni bir millətdir. Və bir dəfə birləşmək istədilər Ərəb dövlətləri. E, belə bir cəhd oldu. Orda bir dənə sual yarandı. Muammer Qaddafə dedi ki, "Bəs rəhbər kim olacaq?" Mən razı deyiləm, çünki İraqda bu qədər adam yaşayır, Liviyada bu qədər yaşayır. Səsvermə ümumi olsa, ordakılar qalib gələcəklər. Rəhbər, rəhbər seçə bilmədiklərini görə <laughs> dağıldılar dinə rəhbər seçə bilmədiklərini görə böltdülər. Ay sağ ol. <gülüyor> <gülüyor> rəhbər seçi nə səhranın ortasında Osmanlı təbəssi idilər, yaşayırdılar orada. Heç kim də onlara demirdi ki, gözün üstə qaşın var. Kimsə Osmanlı bəli iqtisadi olaraq zəyif idi, kənd təsərrüfatı ölkəsi idi. 20-ci əsrdə sənaye olaraq gəlməmişdi. Modernləşsəydi daha yaxşı ola bilərdi. Amma orada bir bərabərlik var idi, ümmət söhbəti var idi. Yəni sənin türk oğlu Xorvat paşa ola bilərdi. Erməni paşa ola bilərdi, general ola bilərdi orduda. Yəni kim hansı millətdən olmağından asılı olmayaraq, bacarığı varsa, o qabağa çəkilə bilərdi. Dəniz donanmasının rəisi. İndi şeyə baxırlar. Barbaros serialına baxırlar TRT1-dən, bizdə də baxırlar məşhurdur filandır. Barbaros türk olmayıb ki? Hayrəttin paşa türk olmayıb ki? Şimali Afrikalı olub. Türk dilində danışmır. Osmanlıca danışır. Belə desək. Ərəb, fars qarışıq bir şey olub. Osmanlı 20-25% Osmanlıcanın türkçə idi, qalanı ərəbcə və farsçanın qarışığı idi. Bəli, bəli, yəni, bəli. O sözdən ikisi türkçə idi. Bəli, yəni, bəli. Az, mən Osmanlını belə biraz əsəbləşdirə bilər kimlərsə, amma mən Osmanlını çox da bir türk imperiyasından daha çox bir ümmət imperiyası. Üm, ümmət imperiyasıdır. Ona görə xəlifə deyirdilər. Ona Bə. görə Osmanlı Osmanlı xəlifəsi deyilirdi. Orda da əmirəl-möminin gedirdi onların da. Yəni hmm ta ki Osmanlı şey olara görə dağılana qədər Osmanlı xəlifəsi bütün müsəlmanların xəlifəsi idi. Ona görə 1-ci dünya müharibəsində Azərbaycandan getmişdilər ora. Çünki xəlifə cihad kimi qəbul olunurdu və getdilər orada Çanaqqala döyüşündə Azərbaycanlılar da iştirak etdi. Çünki bunu ümmətin məsələsi kimi baxırdılar. Bu artıq millətlər türk gələndə artıq bu dəyişdi də Atatürk. Bu qısa etmə bir şey idi. Bu ə çünki başqa cür ata türkün tək ulus dediyi məsələdə ıhı. amma bütün millətləri dedilər amma nəy niyə bilərdi ki başqa bir trafik yox, deyil. bir səhiyyə yox, qurulmuş hərbi sistem yox. Sənin ıı, gücün damarlarında hmm. axan əsil qandadır deməsə başqa hansı formada toplaya bilərdi ki? Adətən Atatürkün indi bir müəllifən o məsələyə necə baxırsan? Məsələn ə e, birləşdirici millətçiliyi var, ayırıcı millətçiliyi Bəli. var. Artıq xsenofobiya gedir çıxır. Bəli, ha. fransız millətçiliyində həm liberal dəyərlər var, həm də millətçi dəyərlər var. Hı -hı. Atatürkdə çox qarışıq deyil. Həm sol dəyər var Atatürkdə, Üçün, həm hə? qərbçidir, həm də damar nə mutlu türküm deyənə deyr. Həm də Aqob dil açarı ermənini gətirir, Hı -hı. Türk dil qurumunun başına qoyur ki, sən türk dilini yaz belə baxın qəribə... Türkiyə hə Türkiyədə bir simbiozdur da, bir hibriddir. Qərbə bir hibriddir. E, biz o hibriddən əslində Azərbaycan da daha yaxşı bir modeldir. O hibridin daha yaxşı bir modelidir. Burada Azərbaycan dili, Azərbaycan məsələn millət olaraq mən Azərbaycan milləti hansı ki, müxtəlif etnik qruplardan ibarət və bir milləti yaranıb. Bəli. Mən bu ideologiyanın tərəfdarıyam. Çünki biz ə burada türkələrdən başqa təlışlar yaşayır, ləzgilər yaşayır, udinlər yaşayır, avarlar yaşayır, avarlar yaşayır. Bura Qafqaz xalqlarıdır. Yəni udinlər buranın əsas köklü xalqlarıdır. Albanların törəmələridirlər və xristiandılar. Sən onları necə üstünə xətt çəkə bilərsən ki? Və ya təlışların üstünə xətt çəkmək mümkün deyil axı. Yəni təmiz irk mi var? Türk irqi deyə dedikdə bəzən olur ə, o belədə ulusçular və s. Mən artıq o şey qsenofobiya gətirib çıxardığını və bölücülüyə gətirib çıxardığını tərəfdariyam. Fransa da millətçilik məs Fransa dövləti yəni o 2-ci Fridrixdən gələn insan anlasın ki, əvvəl məsələn rəyyət kimin təbəssi olduğunu fərqində dərdə biri gedir, o biri gəlir və ya cəngaverlər üçün pul verirdilən filan kralın şeyinin təbəsini qəbul etdim, o idi və Yaponiyada samuraylar götürdülər, yalnız bir ə, nəfər qəbul edildilər ki, mən onun təbəsim. Fransa da və Avropada daha çox bu ə, bir ə, dövlətə bağlamaq kimi olur, amma bunun ən gözəl nümunəsi 300 il bundan, 400 il bundan qabaq 18-ci əsrdə ə bunu Amerika Birləşmiş Ştatlarında yarandı. Amerika Birleş ilk millətçilik Amerika milləti anlayışı da məhz Amerikada ə, qurtuluş savaşından sonra başladı. Dildirlər ki, ə, azad edilmiş ərazilərimizin vətəndaşları, elə hindular və ya digərlər kimi Amerika vətəndaşlarıdır. İlk olaraq oradan gəldi Avropadan yox. Tam sonra Avropada yayğınlaşmağa başladı, amma Osmanlıya qarşı mübarizədə və Rusiya imperiyasına qarşı mübarizədə məs millətçilik ruhlarından istifadə eləməyə başladılar. Məsələn, ən bariz nümunəsin deməsənə, Yunan Türk müharibəsidir. Yunanlar boynunu doldurublar, hə, şeysiz. Ellada azadlıq falan başladılar bunlar azadlıq müharibəsinə, Türkiyə ilə, Osmanlı ilə. Və London birjalarına Yunan azadlıq müharibələrinin aksiyaları satışa çıxdı. Və Yunanlar müharibəni edən millətçi qism söz verdi ki, bu aksiyalar satışa çıxarılır. Siz alırsınız aksiyaları, biz bunun puluna silah alırıq və döyüşürük Türklərin Osmanlı ilə. Biz qalib gəlsək, həmin aksiyaları sizdən geri alacağıq. Osmanlılar döyüşün müharibənin bir yerində qalib gəlməyə başlayırlar. Britaniya ordusunun donanması Gelir Aralıq dənizinə əsas elit gəmiləri batırır Osmanlının. Yunanlar mübarizəni udurlar və müstəqillik qazanırlar, kral olur. Amma 10 illiklər borcu ah, almalıdılar bunu. Borcçulu olurlar və o Yunan portları ki, hansı ki dedik, biz istəyirdi, deyək biz idarə etmək istirdi idarə edə bilmirlər çünki borcludurlar və onu başqa şirkətlər idarə etməyə başlayır. İndi sual yaranır da, sənə hansı daha yaxşı? Borclu qalmaq yaxşı idi, yoxsa Osmanlı səni yenirdi ki? <laughs> yəni bəzən sual yaranır da, yəni bir xalqın, həmin xalqın tərkibində, bir ölkənin tərkibində qalması ona xoşbəxtlik gətirir, yoxsa azad olması xoşbəxtlik gətirir? Yəni Efiopiya indi daha xoşbəxtimi? Somali indi daha xoşbəxtimi? Ya Cezayir indi daha xoşbəxtimi? Və ya Konqo, və ya Angola, və ya Mozambik daha xoşbəxtimi? Yox. Hə? Nəsə oldu da. Yəni ə, zaten dünya dəyişirdi də və hesab etmirəm ki, onlar öz ə, imperiyalar, öz təbəələrini əvvəlki kimi idarə edəcəklər. Zaten müstəqilliyin verilməsi də onun əvvəlki kimi idarə edə bilməyəcəyinin göstəricisidir. Hmm. Amma onun niyə görə şey etdilər? Verdilər marksistlərin qucağına, kommunistlər və o azğın başçıların olduğu məsələ. Məs marksizm və solçuların, o Pol Potun özü Kambocya da qırğın solçu idi, kommunist idi. Yəni elə şeylər var ki, orada manipula edil, manipulyə edildiyini artıq anlamalısan ki, sənin bu millətçilik ruhundan istifadə edirlər. Bəli öz patriyatizm başqa bir şeydir. Amma sən xinofob ancaq bir xalqı digər xalqlara saymıram yanaşması heç bir mən üstünəm. Hə, heç bir e, millətçi dövlət sona qədər yaşaya bilməyib. Söhbət millətçilik, xinofob səviyyədən gedir. Uzun müddət yaşaya bilməyib. Bəs Azərbaycan da bəzən belə parıldayan və sonra alışıb sönən millətçilik, türkçülük haqqında nə fikirləşsən? Məsələn, mən Həmişə deyirəm, tənqid olmaq tələb. Tənqid də oluna bilər. Mən Azərinin əfrə çıxıb Qurban Türkün bayrağını deməyini çox doğru hesab etmirəm. Azərbaycan Artıq. bayrağı e, türkçülüyün bayrağı, tükçülüyün bayrağı tükçülüyün deyil. Türkçülüyün bayrağı deyil. Azərbaycan bayrağı həm də talışların bayrağıdır, ləzgilərin bayrağıdır. Ağamardan yazdığı bu mahnı, Əhməd Cavadın yazdığı bu şeir 20-ci əsrin əvvəllərinə aidd millətçiliyi və milli ruhum olma dövrünə aid idi. Osmanlının son dövrü idi. Müharibələr gedirdi və çırpınırdı Qaradəniz baxıb Türkün bayrağı, Azərbaycan bayrağı haqqındadır. Azərbaycan Xəzər dənizi sahilindədir. Bəli. Al bayraq məsələsi idi. Amma Əhməd Cavad həm də öz bayrağımıza da şeir yazıb. Biz az yazmıb, çox yazıb. Hı. Turançılıq ideologiyası və Türkçülük ideologiyası biz bu Türk dövlətləri birliyiv və s. olması. Mən üz istəyirəm Türkiyədə Turan ideologiyasının Hı. bütün əsaslarını edən, sonra bunu dərində dövlətə endirən, lap mafiya səviyyəsinə qaldıran Hı. Sədat Pəkärdən tutmuş bütün o yeşilə lacivərtə qədər hamısı Qafqaz kökənlidir. Bəli, hamısı Qafqazlıdır. Bəli, Əlibey Hüseinzadə, bəli, Əhməd bəy Ağaoğlu ə də yəni gərskən türk Türkiyə Böyük Millət Məclisi və bunun qurulmasında Əhməd bəy oğlu qızı Türkiyənin ilk qadın yuqurşunasıdır. Yəni çərkəzlər də o zaman köçmüşdülər Rusiya arasından şeyə Osmanlı ilə arasına və onların da çox böyük qatkısı olub. Yəni ə, Mən, mən fikirləşirəm ki, bəli, o mahnı ə, artıq Türkiyədə oxuna bilər filan eləyə bilər, amma Azərbaycan üçün o aktual deyil o zaman. Azərbaycan Türk Birliyi çünki aktual deyil o məhəllə. Azərbaycan Türk Birliyi tamamilə ayrı bir aspektdən inkişaf edir. Yəni Azərbaycan Türk Birliyi, bu həm də Talış Türk Birliyi idi, Ləzgi Türk Birliyi idi, Udin Türk Birliyi idi, Engiloy Türk Birliyi idi, müxtəlif xalqla Avar Türk Birliyi idi. Müxtəlif xalqlar var burada. Ə, və Qafqaz kökənli xalqlar var, köçmə xalqlar var. Türklər Altaylardan gəliblər bura. Bu tam coğrafi bir faktır, xalqların böyük köçü, Qafqaz xalqları var. Yəni mənim üçün o artıq aktual deyil. 20-ci əsrin əvvəli üçün aktual bir şey idi. Çünki özünü dərk baş verirdi. Bu Azərbaycan üçün də çox vacib bir amil idi. Çünki Biz artıq uzun illər ərzində milli kimliyimizi bilmirdik. Safəvilər dövründə yaşayanda biz özümüzü safəvi hesab edirdik, Qacarların dövründə Qacar hesab edirdik. Çar Rusiyası gəldi, tatar hesab edirdik, tatarlar gedirdi adımız. Bizə Azərbaycanla marağımız olmayıb da. Yəni yani, coğrafi birbirlik olmayanlar özünü daha çox İran marağı olan verirlər. Sünnilər daha çox Ərəb və Türkiyə, rus dillilər rus fanatıdılar. Cəlmə Əmədquzadənin anamın kitabı. Bir də Azərbaycançılıq yoxdu. Azərbaycançılıq yox idi. Amma əslində artıq bu əsir formalaşır. Bu formalaşır Sosilə müharibə dövrü. Bəli. Nəzərə alsaq ki, bu əsas o. Mən həmişə danışıram, məncə bizim necə bir toleran, toleranslı millət olduğumuzun bu hekayə çox belə e, göstəricisidir. Bizim namid deyə bir dostumuz var. Hı -hı. Talışdı. Hı -hı. Bu Okaber məsələsində o vaxt Meta House-da Okanın bütün işlərini görəndə baş rol oynayan adam idi. Bütün dizaynlarda, produksiyonda. Bu lənkər anlandı. Bu 25 yaşından kimi bilmirdi ki, Talışdı. Avtobusdan asından gedəndə deyir ki, amma biz Talışdə yox, deyib Talışlıqda. <laughs> Gəlib dedi, inşallah. Mən bu qədər maya qoyuram bu boz qurdusa. Amma nə? Səndə isə Talışa gedir. <hülla> <baya. hülla> <laughs> ya da Pərviz Əzimov Azərbaycan Traktor fan at, fan klubunun <laughs> Traktor, traktor sazininin hmm. burdakı fan klubunu yaradıb. Amma Talış bizdə o harmoniya çox ə. Ə. əslində ə, Azərbaycan yəni Bosniyanı da götürsək dünyanın ən tolerant ölkələrinin biridir. Bizdə rasizm yoxdur. Amerika Amerikada çəkilmiş bir film var. Bu ötən il çəkilib. Qara Klançı adlanır. Deməli Kukuslan 70-ci illərdə yaradıb, daha doğrusu bərpa edib Amerikada afro-amerikalılara qarşı Te töretmə istəyən təşkilatda qara dərlinin inteqrasiya olunması haqqındadır. İndi necə gedib girib təşkilata, amma heç kim bilmir bu qara dərlidir. Çünki telefonla danışanda qara dərli olur. Amma əsl ora gedən isə ağdərli yahudi olur. Belə bir qəribə bir şeydir və Colorado ştatında baş vermiş bir şeydir. O filmə Spike Lee-nin filmidir. İndi o artıq filmin adını gövə cover-ında görürsünüz, posterində görürsünüz. Bizə belə şeylər olmayıb. Bizdə Əsasən dinə görə ayrılmışıq. Təriqətə görə. Şiiyə və Sünni. Bu həmişə olub yox son zamanlar olub? Yo, son zamanlar olmur. Yo, yo. Həmişə olub. Həmişə olub. Parçalı hökm sürən bir şeyindən biri idi, idarə etmələrinin biri idi. Ümmət idarətdi. Yəni nəfər qorə, yəni Şiiyə olsun, Sünni. Nəfər danışır. Yəni burada bir siyasi, birsən bəzi mən indi görürəm bu həm TikTok-da videolar eləyirlər, müxtəlif Instagram-da videolar yayılır. Bu cəphə o biri cəphə haqqında nəsə deyir. A, bunlar bir dini məktəblərdir. Hansısa bir din xadiminin özünün təsəvvür etdiyi bir nə hansı mənbələrə əsaslandığı bir dünya görüşüdür. Ona görə qərar verib ki, bax belə olma, Allah'a daha yaxın ol. Bu, belə hesab eləyir. Başqa bir din xadimi isə hesab edir ki, belə olmaq Allah'a daha yaxın olmaq lazımdır, bu düzdür. Qurandan ayələr tapılır, hədislər tapılır, neylər, neylər, neylər? Yekunda hər özünü başlayır özünü vəzizətməyə. Məsələn, biraz İrana meylli olanlar biraz paltarları fərqli olur. Ərəb məhəlləli olanlar ərəb kimi geyinirlər. Qardaş, özü bir, bir ərəb kimi giyinmək mənasını nədir ki? Yəni müsəlman geyimi də oxu, yəni İslam gələnə qədər də onlar elə geyinirdilər. Yəni bunlar milli geyimidir. Yəni etnik geyimləridir bu. <laughs> yəni niyə görə? Çünki e, mən qışda ərəb geyimində gəzən Azərbaycanlı görəndə mənə qəribə gəlir. Qardaş, altdan vurdu, dondurdu, ey qardaş, sən sonra nəsil belə müsəlmanın qövmini nə tər artacaq qardaş? Bu onun çünki o istidədir. O daha rahatdır, o şalvar geyinə bilməz. Sən soyuda vurdu, Bakı küləyi vurdu altdan yuxarı sən. <laughs> niyə ginnəsən ki ərəb kimi? Ərəb kimi niyə danışasan ki? Bəzən olur, yə bilirsən ki, danışır, başlayır ərəb ləhcəsində danışır. Azərbaycan dilində danışır. Ərəb hissə olsun ki bu belə. Qarısın ya, Qarşasın, yəni sən axı şeydən deyirsən. Yəni ıı, o ansa bir şey Abu Dabi şəhərindədirsən ha? Ola bilər yəni sən orada təhsil almışsan, bəlkə səni xoşuna gəlir. Bəzilər elə bilirlər ki, ərəb ləhcəsində danışanda Allah'a yaxın olursan da. Allah Tala bütün dilləri bilir. O başa düşür səni. Sən onun nə istədiyini də bilib, qəlbivi də bilirsən. Geyimin sənin cənnətə giriş qapı açarın deyil. Bu 100%, çünki deyir, cənnətin 7 qapısı var. Əli adamlar olacaq ki, bir qapıdan çağırılacaq. Elə qonda bütün qapılardan çağırılacaq. Girən kim ucuslaşdırır. Ay sağ ol. Yəni ə, mütləqmi biz Ə, İran məsələn şeydə məsələn qumda filanda oxuyubsa, İran ləhcəsində danışır və biraz daha belə bəlağətli danışırdı. Nə lazımdır qardaş? Sənə nə lazımdır? Bu adam ə, cənnətə girmək istəyir. Sən ona açar verirsən də. Yəni öz bildiyin açarı verirsən. Sən iki dələ mütləq həqiqətdir bunu. Ondan başqa heç kim bilmir. Düzün Allah bilir. Mütləq həqiqət deyil. Niyə görə olsun ki? Məsələn, Türklərdə o çox xoşuma gəlir ki, xocalar kostyumda, qalstukda olurlar. İndi orada da var. Bir çıxır şeylər, hansı ki xocalar. Hə, xocalar çıxırlar cübbedə, zətfdə belə, falan belə. Əyə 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 leçənə dəyişə-dəyişə. Ehtiyac yoxdur axı buna. Bəs bu identiklik deyilən bir şey var. O ərəb identikliyi idi. O İran identikliyi idi. İranda da müxtəlif xalqlar yaşayırlar. Onların birincisi Azərbaycanda ən çox etnik şeydir. Sonra farslar var. Orda azərlilər var. var Azərlilərin mizahidatı yoxdur. Hə, azərlilər bizə onlar altaşpərəslər. Hmm. Orda yahudilər yaşayır. Hal-hazırda var. Kürdistan deyə şəhər var. <laughs> Aysol, <laughs> küplərin identik geyim tərzi var. Ona baxan kimi bilinir. Yəni sən İraq gedin, İraq Kürdistanına gəlin. Bu da İranın İran kürdlərindən biri idi ki, hə. tırxaqdır satmaqla məşğul idi atası. Hı -hı. Iı, Təbriz, Təbrizin bir çox traktorlarında Barzanenin Nəstizadəsi satıb. Orda belə loqolar var. Görsənir şəhərdə. Hə, yəni geyim, o, sən necə deyirsən, məsələn, etnik geyim formaları var. Məsələn, o, Yahudilərin özünün etnik geyim formaları var. Azərbaycan biz bunu istifadə etmirik gündəlik geyimimizdə. Praktik deyil. Yəni kimsə Buxara papaqda və burdan belə patron daşda və şeydə ə, hansı bir xançərlə getsə hamı qəribə gəlir, qaçaq kəram gəlir, kim gəlir. <laughs> qəribə gələr, düzdürmü? Yəni bu biz bunu yalnız Novruzda və ya hansı bir milli bayramımızda Bizim və ya hansı bu bir bu bar yerləri açmağımızda rusların təsiri var. Çox böyük təsir olub hə. Aristokratlığın da? Aristokratlıq deməyə Sovet hökumətinin. Çar Rusiyasında zaten bunlar hamısı milli geyimdə idilər və tatarlar deyirdilər. Ordaya zəd aparmırdılar. Boş patrondaş idi, bir də xəncər idi. Başqa heç nə yox idi. Sonra orduya aparmağa başladılar. Orduya əs, ə, bəyi və xan övladlarını aparmağa başlayandan sonra elita yaranmağa başladı Azərbaycan da. Ona qədər elita yox idi. Ona hmm. görə bizə qəzetçi gəldi, ikinci ilə nəşriyat işi keç gəldi. Amma məsələlər var ki, məsəl biz onun inglislərdən öyrənməliyik. Vilkilmə haqqında İngiltərədə dərs deyəndə heç kim demir ki, o hansı dildə danışırdı. Çünki birinci o vaxt ingilis dili yox idi. İkincisi Wilhelm İngiliz değildi. Ama ədəbiyyatda e, Wilhelm Wilhelm haqqında yazanda ingilis tarixində nə dili haqqında danışılır. Və etnik bir fransız olub da etnik milliyə haqqında danışılmayıb. Və ya e, 100 illik müharibədə burada iki qohumun bir-birinə müharibəsi idi. İngilis taxtında olanla Fransa taxtında olan krallar qohum idilər. Və o qonların qohumluğu gedib çatırdı Alman kralına. Və o, Alman kralının lığına qohumçuluq gedirdi Romanovlara. Fransız kralı, Alman kralı, İngilis kralı və Rus çarı, bunlar hamısı qohum idilər bir-birinə. Hətta İngilis kralı ilə ikinci Romanov, ikinci Nikolay ində də osu. İkinci Nikolay Romanovun şəkillərinə bax, bunlar əmişuğadılar, bir-birinə oxşayırlar. İkinci Yekaterina Alman olub Yeleb Rusiyaya gəlin gəlib. Hakimiyyətə gəlib adını dəyişib 2-ci Yekaterina olub, pravoslavlığı qəbul edib və Rusiyanın əsas elitasını o dövrdən olub. Yəni Böyüq Boyşoy Teatr vəsəl hamısı 2-ci e, müxtəlif sərhədlərin genişlənməsinə qədər 2-ci Yekaterina ilə bağlı. Yəni Romanovlar nə isə almandır. 2-ci Nikolayın həyat yolu da Alman olub bu aradada. Yəni bunlar bir-birindən rus milli kimliyi o o söhbətdə olmub. Yəni Velikaya Rusiya dövləti Çilik anlamında Rusiya olub. Yəni onda Ziya Gökalpün dediyi millətçilik eyni dil, eyni keçmiş ə, və eyni ideyalar əsasında qurulan şeyə millət deyirik və bunu tərəfin saxlayanlara da millətçi deyirik. Yəni Ziya Gökalpün dediyi bir az tarixlə üst üstə düşür də. Çünki Yekaterina rus deyildi irq olaraq amma ha. rus ideyalarına da xidmət edirdi. Bəli, Rusiya əsas odur ki, o rus ideyalarına xidmət edirdi və onun bütün müharibələr e, Rusiya-Almaniya, Prussiya müharibəsi. Rusiya-Prussiya müharibəsi olub. 2-ci Aleksandr, yox, 1-ci Aleksandr bu Napoleonu məğlub eləndən sonra Parisdə parad keçirdildilər. Amma Rusiyan sərhədləri Parisdən başlamır. Prussiya sərhədləri yenə də Prussiya ilə başlayır. Halbuki onlar müharibəni uduldular. Mafolyonğa qarşı müharibəni udur ustaş, amma sərhədləri uzanmır. Beynəhaq diplomatiya yəni deyib ki, Əmöğlu, belə deyil də. Yəni orada Əmöğlu söhbəti işə düşüb. Diplomatiya da Əmöğlu, çünki bunlar hamısı bir-birinə qoğundular. Zaten dediyimiz kimi krallıqlarda millət söhbəti işləmir. Millət yalnız respublikalarda işləyir. Bəs müasir dövr sənə nə deyir bununla? İndi sən tarixi çox yaxşı bilirsən də o gəlib hardan, hara gəldiyini. Bəs müasirliksənə nə deyirsimiz? İndi Nə Avropada son 4-5 ildir də sağ görüş, neonatşizm e, var. Hə? Bu qalxmaq da axmadılar. E, mən buna birsəniyə normal baxıram Tural. Mən solun, yəni sağı biraz yatızdıracaq solun şüarlarının köhnə oldu bunu düşünürəm. İndi sən tutaq ki Türkiyədə deyirlər ki MHP iyi partiya da AK AK AKP niyə qalxır Hı. ya da Azərbaycan da bəlli muhafizəkar adlanan siyasətçiləri niyə çox izləndir? Hı. Çox sadədir də. Biri deyir ki, "Qardaş, sənin irqin alidir, alidir. Həzrət Məhəmmədlə görüşmüş bir irqdir." Mhm. "Xilafəti sən seçmisən, bütün điyəri sən yaymışsan. Sənin qanın möhtəşəmdir." O biri də deyir ki, "Gəlin əl-ələ verək. İşçi biz 5 qəpiy maaşımızı artırsınlar. Sağa gedib seçəcək də. Çox normaldır da. <laughs> Solu niyə seçim ki mən?" A, Bu Avropada da bu sol zəifliyir, zəifliyirdi. E, i̇ndi yenə bu sağları çıxardılar. Bə Trump Murad gedir, biraz indi qalxacaq. Ümid eləyirəm millətçilik zəifləyəcək. Sərhədlərin ortadan qalxmağı, e, qlobalizasiyanın bu qədər aktiv hala gəlməyi, bunların bir-biri ilə bu qədər çox yaxın olmağı ki, son indi e, Brexiti çıxmaqla. Sən nə fikirləşsə? Yəni indi nə baş verir? millətçilik və döv dövlətlərmi yoxa çıxacaq, ancaq millətlər onların adətənənəsi mi qalacaq. Ə, ə, söhbət ona gəldi ki, millətçilik nə zaman yaranır? Ə, o, sən dediyin dövlətlərin çöküşü zamanı yaranır və ya kapitalizmin artıq işlək hala gəlmədiyi halda, işlək hala gəlmədiyi zaman yaranır. Ə, bir İm miqrant axını var Avropaya. Miqrat axınını sən yalnız millətçiliklə qarşısına ala bilərsən və bunu siyasi qüvərlərdən sonra hərbi qüvərlər də dəstəkləyir, polis falan. Məsələn, Le Pen bu Fransa məşhur millətçisi düzdür, bir on ilə yaxındır ki, çalışır hakimətə gəlsin, gəlib çıxa bilmirlər. Çünki yekunda Fransa da səs verənlər tamamilə <laughs> Fransa yox, qeyri- qeyri-frans Senegallı. Hə, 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 əsl. Yəni ə, Fransa ideologiyası onlar üçün, fransız ideologiyası yalnız dövlət halındadır, millət halında deyil. Məsələn, o nitqində istifadə edəndə ümumi şeydən sözlərdən istifadə edir. Və aparılmış araşdırma nəticəsində məlum olub ki, bu sözlər açar kod sözlərdir. Bunu insanlar şey ki, siqnal kimi qəbul edir. Cinayət deyəndə qara dəlillər nəzərdə tutulur. Amerikada indi də elədir. Nixon Oğurte, Material Turking, Malcolm X, yəni bu xalq et qatsızlığı vaxtında Nixon deyirdi ki, biz bu cinayətlərə qarşı durmalıyıq. Cinayət nə deyəndə, televiziyada bunu çox yaxşı montaj eləyə bilirdi. Qara dərinin tutulub aparılmasından gedir, amma deyir ki, cinayət qara dərliyə aidd idi. Amerika Birləşmiş Ştatları dünyanın ən böyük həbsxanasıdır. Yəni dünyada ən çox həbsxanada yatan Amerikadadır. Bunu da çox hissəsar qara dərlər. Qara dərlə indiyənə qədər Yaranan məsələ onlardan ibarət olub ki, onları cinayət mənbəyi kimi görürlər. Lepen də, Fransa da deyəndə cinayət, xalqımızın dil təmizliyi filan deyəndə boş-boş cümlələrdən danışır çünki sən Burgundiya ilə və ya Provence ilə bir tuta bilməsan bunlar hamsa ayrı-ayrı adamlardırlar. Bunlar ayrı-ayrı xalqlardılar, yəni söhbət hətta bu Belçika ilə sərhəddən də gedir. Yəni Belçikada olan tamamilə ayrı bir xalqdır. Onlar daha çox özlərinə ayrı-cür identifikasiya edirlər, sadəcə fransız dilində danışırlar. Nəzərə alsaq ki, ümumiyyətlə kolonial Amerikada, hansı ki quldarlığı var idi, onlar irqi ayr seçikli etmirdilər, sadəcə bu ucuz işçi qüvvəsidir istiadə edirdi. Bir onu işlədən adam fikirləşmirdi bu qara dərili də ona görə. Irqi ayr seçikli tamamilə başqa vaxtda yarandı. Hmm. Yəni amerikalıların özünü daha doğrusu Amerikada olan bəzi ağların ə, yaşasın ağ Amerika ifadəsi yalnız manipulyasiya, kütlələri idarə etməkdən başqa bir şey deyil. Və insanlara radikal yanaşmasının səbəbi, məsələn, niyə görə müsəlman radikalizmi var və ya digər. Aparılmış araşdırmalar zamanı məlum olur ki, bir etnik qrupu siz təklədiyiniz zaman onun beyinində ön hissəsində Yaradıcılıq dostluq olan hissəsinə cavab verən hissəsi balacalaşır. Radikallıq, kəskin şeyləri hissəsi böyüməyə başlayır. Bunlar salbılar, ya? Onlara şəkilləri göstəriblər və görüblər. Sadəcə, yəni Azərbaycanda sən bunun şahidi ola bilməzsən də, Azərbaycanda e, biz, eee, mənim Talış əsgəri yoldaşlarım olub da, bu bisan milli zarafat zarafat səviyyəsində iki həm yaşadım bir-birinə ha ha heç elədi axırda da qoruşmasan mənim xətrimə dəyirsən hə bağışla üzr istəyirəm dediyi söhbətdir və salam bu yoxdur amerikadakı olduğu kimi fransada olduğu kimi avstriyada olduğu kimi dostum yəni siz Luther Kingi öldürən Malcolm X-i öldürən bir toplum qəlb deyirsiz ki eee falan yerdə hansı xalqa qarşı nə bilmə ayr seçkilik olub nə bilmə Qarağəhən Erməni əhalisi falan da bitə gedən. E, yəni sən burada niyə? Nə, sən orada nəyi düzəltdin ki, sən gərsən burada deyəsən ki, siz bələdiyyəsiniz, belə durun və bu formada deyin. Yəni mən bildiyim qədər Ruandada qətliamı Azərbaycanlılar təhərrətmiyiblər. Amma Ruanda, Ruanda oteli filminə baxın. İndi çıxdı posteri. Orda Ruandadakı soyqırım necə təöyrədilib və onları kim qızışdırıb? Və ya Cənubi Afrikada çox uzaq keçmişdir. 80-ci illər və 90-cı illərdir. Nelsom Mandela nə həbsxanaya yatması. Və orada ağ Hollandların ki, Cənubi Afrika Hollandiya äh protektoratında idi. Yerli gəmiş Hollandlar döyüşmürdülər. Hollandlardan bir şey vardı. Onlar pullarla əskər tuturdular və koloniya yaradırdılar. Məsələn, İndoneziyada, Cənubi Afrikada və s. pulları vardı, ordu tutdular. Yəni öz orduları, yəni Hollandlar gəlib döyüşməyiblər burada. Ə sərhədlərin yox olması isə bu libertarianlığa gedib çıxır. Azərbaycanında libertarian yoxdur liberal libertarian ideyalarının dünyada qalıb gələcəyinə inanmıram. Amma kapitalizm artıq ömrünü yaşayıb. E, və məncə solçu ideyalar Ləkase de Papeldən götürsək ki, <laughs> qırmızılar və solçu ideyaların yaşaması bilmirəm hansı bir tarixi bir transformasiyə gedir çıxacaq biz. Əslində bütün bu yaşananlar həm də dini radikalizmə gətirib çıxardı. Yəni dini radikalizm elə belə yaranmır. Bu dins radikalizmi var axı. Bu dinsər adam öldürürlər. Yəni bir bir söz var. Hədiyyə ki Budda indiki buddistləri görsəydi, dəl olardı. He, mən bunu deməmişəm. Yəni necə ki peyğəmbər sallallahu əleyhi və səlləm indiki müsəlmanları görsəydi ki, mən belə şey deməmişəm axı, nəyin edirsiz. Ya yəni, İsa indiki xristian ağlarını görsə Fahriliyar mı Xristianlara və Məhəmməd peyğəmbər peyğəmbər sallallahu alayhi və sallam biz müsəlmanlarla fəxr edərmi? Budda, Qavmata və Buddistlərla fəxr edərmi? Konfutsiy indiki konfutsiyizmlə məşğul olanları məşğul olanlarla fəxr edərmi? Bəs solun və sağın e, çox şişirdiyini bəs görmürüm. Məsələn Squid Game çıxardılar. Hmm. E, Buqqu bu Qəbildən bir 2 də serial çıxdı. E, adlarını qeyd eləmişdin ki, baxım, e, aşağı qeyd eləyərəm. Squid Game-in bir serialına baxmışam. Bu Buna baxmadım. Bu kapitalizm tənqidləridir. Kapitalizmi ha. tənqid eləyirlər və digər tərəfdən amma e, kapitalist də durur. Solu tənqid eləyirmi Lakasade Papelde yoxsa soldumu? Yəni haqqın olmayan bir pulu gedib almaq bankdan, ha. qazanmadığın. Ha. Həm də qırmızı geyinib Karl Marx'ın bayraq rəngi və s. E, mən başa düşmürəm də. Mən nə nə sağı bu formada görməyi çox özümçün doğru hesab edirəm, nə solunu. Ona görə də mən e, Skandinavi ölkələrinin, əsl kommunizm orada da yeri gəmir. Və, vətəndaşlıq <laughs> modelini e, çox daha düzgün hesab edirəm. Adamlar deyir ki, "Qardaş, sən peşəkar vətəndaşsan." Sən bir Finlandiya bir şirkətdir. Hı. Sən də onun işçisisən. Bu şirkəti bir yerdə ayağa qaldırmalıyıq. İstəyirsən mə hər şey yaxşı olsun, tək yaxşı olmayacaqsan. Birliktə yaxşı olacağıq. Bundan bu mənə daha ideal bir sistem, daha insana yaraşan bir sistem gəlir. Daha sosial dövlət, xalq dövlətinin keçən dəfə dediyi məsələsi də vətənpərvərlik hə. küçədən hə. başlamaqdan başlayır. Hı. Yəni bizdə məsələn Avropada deyirlər ki, müəllimlər niyə İldə bir dəfə e, ya da 2 dəfə gəzməyə Hı. səyahətə gedir, ya da orada restoranlarda niyə yaxşı yemək yeyirlər? Çünki orada bir nəfər varlanmıyıp, hamı varlanır. Restorançı varlananda restoran da yaxşı yemək yox olur. Hı. Ət düzəldən qəssab e, varlananda ətin də keyfiyyəti yaxşı olur və toplum qalxır. Bizdə isə tək-tək bir-bir Kanada millətçiliyi qalxır. Da. Kanada millətçiliyi. Yoxdur. Hı, yoxdur. Deməli Kanada hüququ var. Ayfsal. Bax şimal xalqlarının çox maraqlıdır ki, məsəlincə də, yəni çox güman ki Norveçdə də sağlar var ha, İsveçdə də, amma o qədər zəifdilər ki, onlar küçəyə çıxanda nəsə deməyə cəmaət onlara elə baxır ki, onlar utanırlar. Yəni onlar bir qruplaşma şəklində olurlar. Həyatları uğursuz, heç nə bacarmayan, ancaq alkoqol qəbul edib sağ ideyalar uğrunda yarışan adamlar deyə özlərinə deyirlər amma heç bir şeyə də nail olmurlar, heçində heç bir şeyə də qalib gələ bilmirlər. Çünki o sol ideyalar, daha doğrusu, bizim başa düşdüğümüz sol yox, məhz xalq-dövlət anlaşçıları qalib gəlir. Danimarka tarixindən bir misal verim. Deməli, ə, Alman ordusu Danimarkanı ə, işğal eləyir və Danimarka kralı hakimiyyətdə qalır, amma burada Alman protektorluğu var və yahudilərin qollarında işarə olmalı, David ulduzu olmalı. Orada da belə bir gün var ki, hansı ki, ə, kral atın üzərində gedir, yəni xalq görür ki, kral sağdır və s. yəni özünə qarşı bir qiyam olmasın deyə belə bir şey etmişdilər. Almanlar Danimarka kralı bəsə nə edir? Qoluna yehudi işarəsini bağlayır və ə, kral yürüüşünə ilə çıxır. Yəni bu artıq 1. Siz də bizimlə birlikdə siz biz də sizinlə bərabər ik ideologiyasıdır. O yahudilərin İspaniyadan Osmanlı ərazisinə gəlməsi kimi bizim əhl kitab. Əhl kitabsən, sən burada yaşayacaqsan, heç kim işinə, sənin malın, mülkün, əmlak, canına hürmət. Və bu bizim əslində bəlkə də Azərbaycanında da düşündüyünlən düşünülən modeldə budur ya. Yəni biz ona gedirik. İstərsə məz, çünki Finlandiya onlar soom idilər, özlərinə soom deyirlər. Ölkə də soomi, yəni göllər ölkəsi deməyi idi. Amma bir e, fin millətçisi şeyin üstündə, Viking gəmisinin üstündə ey quca Viking damarını kəs e, şey qanını daşıyan cəddin dedəm. Yəni şeylə də el mahnısı yoxdur finlərdə də cəddin dedəm nə? Ey türk milləti. Yəni bu sadəcə həvəsləndirmək üçün, motivasiya etmək üçün bir mahnıdan başqa bir döyüş marşından başqa bir şey deyil. Amma Finlandiyada Finlandiya kiçik xalq olmasına baxmayaraq 2 dəfə rusları məğlub eləyib. Birinci müharibəsində ruslar oranı tutmaq istəyəndə, ikinci müharibəsində başlanışına bax, 40-cı ildə hücum eləyirlər və məğlub olurlar. Bəbbə, Finlandiya bıçağı, snayperlər, oxçudlar axı, gecə-gündüz tüfənglən olublar, ə ərazinin o iqlimindən istifadə edirlər. Böyük brigadalar gəlib Sovet ordusunun tap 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 dənliblər. Əfsanəvi fin snayperi var. Al faşist Almaniyası qarşısında döyüşüb. On başdan böyük pul qoymuşlar. Adam üzü də tanınmaz hala düşmüşdü, amma müharibəs, döyüşünü davam edib. Nə qədər insanı ə, Alman ə, zabiti və əskərinlə öldürmüşdü. Krede Zaitsev Zayt var idi Sovet ordusunda. Orada da finlərdə belə bir şey vardı. Yəni çoxlu xalqlardan, zaten şimal xalqları müxtəlif etnik qruplardan ibarət olmağından ibarət deyil ki, o sən Oxa millət dedikdə ümumi millət və dövlət anlayışını biz birləşdirməliyik. Azərbaycançılıq dedikdə söhbət coğrafi ərazi anlayışından daha böyük anlayışdır. Bəzən dələr sizdə coğrafi ərazidir bizə ittiham edirdilər də, yəni qonşuluq öz öz milli adlandırmamız yoxdur. A bu yaxşıdır da, öz milli adlandırmamı hər xalqın öz milli adlandırması var. Çoxlu xalqın bir ölkədə yaşaması superdir. Monoetnik ölkə olub ney necə isənsə ki, tutaq ki Ermənistan, ha. Oldu monoetnik dövlət. Ancaq haylardan ibarətdir və nə İngiltərə güyə monoetnik xalqdır? Yox, inglislər deyəcəm, o on... orta əsrlərdə onlar, e? qardaşım Londondan Londonabad deyirlər indi. Londonun yeri Pakistanlıdır. Yəni etnik müsəlmandır. Çünki müsəlman çox alır, maşallah. Ha, etinib müsəlmandır, <laughs> amma Londonu insan yölümlü şəhərə çevirib. İnsanlar artıq bizi, ay da, bizi pakistanlı idarə edir. Ha, var, he, orada elə düşünənlər. Onca papıda pivə içir, içir, gedir, yatır, uğursuz insandır da, həyatını itirmiş insandılar. Ki ona görə də İngilis məsələsini ləğv edib Brit Britaniya oldu. Brit Great Britain, ha. Hə? Bəssalam. Və National List çıxırdı. Nation America Nation. Bu patriyatizmə, artıq Nation artıq patriyatizm ifadəsidir. Yəni hmm. ksenofob deyil. Yəni bəzən bizdə bəziləri o millətçilik ə, səviyyəsini ksenofobiya gətirib çıxarırlar. Yol ver Türkün bayrağına. İfadəsi təkrarlayaram. 20-ci əsrin əvvəli üçün aktual idisə, amma Azərbaycan üçün aktual hmm. deyil. Yəni bu tələşin milli hisləri ilə oynamaq olacaq. deyib tələş hmm. deyəcək ki, xeyr ola. Biz onlara Azərbaycan ver yol ver Azərbaycan bayrağına. Talış milli kimliyini yazır. Azərbaycan vətəndaşıdır. Talış da Azərbaycan vətəndaşıdır. O abi, təbii ki bir o 2-ci Fridrixin dediyi həm eyni dildə danışır filan eləyir, amma talışlar öz dillərində danışırlar, dərslərini də keçirlər və ya talış dilində öz ünsiyyətlərini saxlayırlar. Yəni bunu öz adətlərini də növbəti doğulan övladlarına da keçirlər. Bu superdir. Yəni mən istəmirəm ki talış dili itsin. Yəni, təbii ki, bəzi xalqlar assimilyasiya uğrayırlar, gedəcəklər də. Bəzən deyirlər ki, ə, ə, məsələn, Leninin belə bir sözü var ki, niyə görə manqollar Rusiyanın işğalı 300 il manqol istibdadı altında qalıb Ruslar? Manqol dilində danışıblar? Yox, manqollar Rus dilini öyrəniblər. Çünki gələnlərin mədəniyyəti o gəldikləri yerin mədəniyyətindən aşağı səviyyədə olub. Və salam, heç kim manqol dilində danışmır. Nə, in keçəndə Azərbaycan da, yəni ünsiyyət artıq öz dilimizdə aparmışıq. Eyni şeyə aidd, yəni bəzi xalqların asimilasiya uğraması onun mədəni etnik səviyyəsinin zəif olması və əlib getməsi. Amma mən istəmirəm ki, Talış dili Azərbaycandan yoxa çıxsın və ya Ləzgi dili yoxa çıxsın. Bu etnik birliklərdir, onlar danışmalıdırlar, öz dillərində danış. Yə, daha nə oxuyursan, data odur da. Əlbəttə. Yəni sən evə gedəndə girib bir e, Talışın İtarətli təndirdən çörək alırsan ya da ləvəngisi yırsan, girsən, sonra ləzginin yeməyi çox dadlıdır. Ha, Aa, yəni bu bu dadlıdır da, bu qəşəng bir şeydir. Bu super bir şeydir. Yəni bu etnik çox rəngli olmaq birinci e, xalqın, xalqın... Şada da Azərbaycan da yaşayan xalqların e, Rexlərinin birinci konsertində hə, hə. orada olmağı necə möhtəşəmli. Bu, bu özü bir, bir şüc şey, göstəriris idi o. Bəlkə bizim qütümüz oldu. Eyni tayfanın bir-birinin içində, bir tayfanın başqalarına qarışmadan artması mümkün deyil. Birincisi orada xəstə uşaqlar doğulacaq. Türk etnosu ilə Talış etnosunun ailəsindən doğulan uşaq daha sağlam olur. Deyirlər, metislər sağlam olur. Hı. Bu belə olmalı. Yəni ancaq özümüzdən evlənirik. Mümkün deyil. Xəstə doğulacaqlar və əyib qıtıb gedəcəksiniz, çünki artmırsınız. Bu bir-birini daha gücləndirir də. Əlbəttə, xalqı gücləndirir, sağlam, daha sağlam bir xalq olur. Yəni bu tibbi yolla təsdiqlənib ki, müxtəlif xalqlar onu, yəni hətta İslam bunu tələb eləyir ha. İslam deyir ki, başqa yerlərdən evlənin ki, artasınız. Bu Azərbaycan da daha çox müsəlmanların yaşadığı ölkədir, amma burada yahudilər də yaşayır. Xristianlar da yaşayır. Katolik kilisəsi 8 Noyabr prospektində, Katolik kilisəsidir. Biraz o bir tərəfə gedirsən, sinagogdur. E, qış parkanının yanından sağa döndəndə, Füzuli çə. Sinagogdur. Belə bir sinagogdur. Getmişəm. Hə, hə, sinagogdur. Hı. O bir tərəfdə yuxarıda məsciddir. Hı. Və heç bir yerdə o birdən şəkil var. Deməli, pravoslav keşişdir, katolikdir, yahudi də, e, deməli, e, deməli e, və Azərbaycanın din xadimidir. Dünyanın heç bir örkəsində bu cür şəkil ola bilməz. Novruzda bir-birlərini təbrik edirlər bu xalqlar. <laughs> Novruzda. Novruz altəşmərlikdə. <laughs> Yəni əladır da. Amma bu ölkəni niyə <laughs> sevməyəsən də? Atəşbərəslikdə dörd dinin nümayəndəsi özlərinə aid olmayan biris din... kamerada gedəndə bir araq da vurublar ha. Orda <laughs> <laughs> əl vurublar. <laughs> orasını deyə bilmərəm amma böyük ölçüdə, böyük ölçüdə. Sən elə bir yerdə yaşayırsan ki, burada müxtəlif xalqların olması labütdür. Sən heç bilmirsən özün təmiz türksənmı? bədə olub nə edəcəksiz? Hə, bu sənin üstünlüyün deyil də. Yəni biz axı millətimizi seçmirik. Mən anamı seçməmişəm, amma atamı seçməmişəm. Yəni Dağlı və Qazaq lının övladıyəm. Artıq mən dəyişmişəm. Mən bilə deyim, metis dəyə bilərsiz də mənə, düzdür? Ə, mən bilmirəm axı övladım kimlə ailəyət quracaq. Sağlam bir nəsil olması üçün, sağlam bir millət olması üçün artmamız lazımdır. Ə çox təəssüf ki, Türkiyədə bu ə, Diriliş Ertuğrul indi də Osman ə, serialında türkçülüyə çox vurğu vurulur. Amma onlar müsəlman İslam bayrağını yaymaqla məşğul olublar. Hmm. Onlar etnikliyini yalnız və yalnız ə, şeydə göstərib. Yəni öz Qayı obasının içərisində olan da bir etnikliyi olub. O Bizansla savaşda Qayı bayrağı üçün getməyib və İslam bayrağı üçün gedib. Çünki cihad deyilən bir anlayış var idi İslamda. Və onun bəylərinin arasında erməni bəyləri də olub. Nə bilim hansı Qaraman bəyləkləri, filan bəyliklər olub, hansı ki, xristian olduqdan sonra müsəlmana çevriliblər. Müxtəlif etnik xalqların nümayəndələri olub. Osmanlı dövləti əslində çox millətli bir ki, türklərdən daha çox qeyri-türklərin daha çox yaşadığı bir dövlət olub. Türklərin faizi daha aşağı olub. İndi biz deyirik ki Marsel şəhərinə deyirlər ki Erməni şəhəridir. Orda Ərəblər daha çoxdur Marseldə. Yahudilər daha çoxdur, Ermənlər ən azdır. Amma PR-ə eləyiliblər ki Marsel Erməni şəhəri kimi çıxar. Hmm. Ərəb şəhəridir. Port şəhərində e, şey çoxdur, gəlmə çoxdur. Marrakəşdən, Cezayirdən vəsair-vəsairə. -və. Amma bəs bu millətçilik dediyim xeno fobiyaya gəlib çıxım ki Azərbaycan da bu ideologiyada yaşayan insanlar var. Bu ziyanlıdır. Bunu eləmək olmaz. Yəni türk etnik bir mənsubiyyətin türkdürsə, birində də talışdır. Ki buna vətəni sevmək şey deməy də bu şey oxşuyur. Məsələn, əgər ə, ələvilik, hə həzrətlərini sevməkdirsə, mən ələviyəm. Əgər vətəni sevmək də millətçilik hissəmən millətçiyəm. Yo millətçiliyi təbliğ edən insanlar, o partiyanı quran adamlar, o partiyanın e, Türkiyədə MHP, İY partisi, Azərbaycan da bir çox gənclik Hı. təşkilatı. Onların elə fikirləri, elə iddiaları, elə sloqanları var ki, Avropada cinayət iş açılar o sloqanlar və ideyaları. E, amma məncə istər istəməz texnologiyanın inkişafı ilə bu məsələ dəyişəcək. Sora da fikirləşirəm ki, ki, köçüb gedəcəyim Marsa. Marsda yaşayanla dünyada yaşayan da deyəcək, ki, mən Marslıyam, sən dünyalısan. Orada da bir millətçilik eliyəcək də. Bizə öyrədiləndən doğrulur axı. Bu bir e, birə testi var. Hıh. -hı. E, çox maraqlı gəldi. Demə görmüsən yoxsa yox. Bankanın içinə birələri qoyurlar, bir də belə bağlayırlar üstün, amma bankanın Hı -hı. ağzı var tullanır ora dəyir düşür. Yuxarı qalxa bilmir. Hı -hı. Sonra onu qaldırırlar. Birə yəni tullanıb düşə bilər. Amma ora qədər qalxır. Hı -hı. Öyrədilmiş bir çaresizlik var. Bizə də bu məsələ öyrədilir də axı. Əli şəriətinin bir kitabı var. Kitab Marsda keçir. Marsda bir nəfər yolda gedəndə onun dilindən nəql olunur. Görür ki, dünyaya gedib gəlmiş bir dənə marslının konfransıdır. O deyir ki, getdim dünyaya, baxdım, hər təbiəti çox qəşəng idi bizdə burada quraqlıqdı, həpp ilə dolanırıq, amma orada elə qəşəng qidalar var, hamısı dadlı idi. Deyir, amma bir şey baş verdi. Deyir, dünyanın o tərəfindən bir qrup insan gəldi bu biri tərəfə başladılar döyüşməyə. Hı -hı. Deyir, bulara öldürdülər. Deyir, amma öldürdüklərini yemədilər dirməyə bildim yeyəcəklər. Düsür qaçdılar öz ölkələrinə. Və deyir kim daha çox öldürmüşdüsə ona bu biri tərəfdə qızıllar taxtdılar. Sorub düşünləsən ki, Əli şəriəti indi İslam ümmətindən dağılıb hmm. birləşməkdən, xalqların bir-birini öldürməməyindən hmm. baxırsan ki, doğrudan da uzaqdan necə bir təhər görsənir. Muharibə, savaş üzərinə On War deyə bir Hı. kitab var. Orda deyir ki, unutmayın ki, əskərlərin ya da millətlərin muharibəsi həmişə həm də fərdlərin bir-birinə muharibəsi idi. Artıq böyük dövlətlər bir-birinə müharibə etmirlər. Axırıncı ah, dəfə böyük dövlətlər bir-birinə müharibə ediblər, II Dünya müharibəsində. Hı. İndi kiçik xalqlar, xalqlar qruplaşmalar. Görürsüz ki, o ok, Ekvadorla Boliviya muharibəli beləcə İraq-İran müharibəsinin mənası nə idi? 8 il. 3 milyon adam. İraqla Kuveytin fərqi nədir? Mənim dayım 4 il döyüşüb İran-İraq müharibəsində. 4 il. Həm ayaqlar kimyəvi silahdan. Hə kimyəvi silah, silahdan, silahdan, ha, kimyəvi təsir silah təsir ilə... istifadə elədi Saddam Hüseyn orada. Bununla bağlı İran kinematografiyasında və İraq kinematografiyasında filmlər çəkildi. İnsanların həyatı buçuldu. Nə var, nə var, çay ilin bu vaxtı bu qədər axır bu tərəfdən ərazi artır, sonra artır bu tərəfdən ərazi artır. O ərazinin nə oldu? 8 il müharibə etdilər. Yəni Hindistanın Pakistan bir-birlərinə nəyisə bölüşə bilmədi. Amerika niyə Vyetnama gəlir? Amerika niyə Vyetnama gəlir ayso? Və bilirsən, bir, bir Nixonun ki, yeri gəlmişkən elə həmin dövrdə də pacifistlər inkişaf eləməyə başladı, artmağa başladılar. Ə, və məhəmmədəli getmədi Vyetnama və Vyetnamda döyüşmədiyinə görə insanlar hətta təqdir edirlər. Daha sonra Vyetnam müharibəsini veteran olanlara qarşı ə, təbliğat aparılmağa başladılar ki, siz getmisiniz, qırmızısız filanınızsınız. Yəni hər şey maksimalist yanaşıblar da. Hə? Mən isə Ermənləri boşa düşmürəm. Sən məndən niyə məur verirsən? Hər bir xalq, dünyada olan bütün xalqlar deyirlər ki, biz dünyanın ən qədim xalqıyız. Kərlərin yüngənim xalqı, qədim Romalılardır, Etrusklardır. Yoxdular. Keltlər idi, yoxdular. Elladallar idi, yoxdular. Türklər deyirsizsə ki, kum şeydən Orxon-Yenisey abidələrinə görə, onlar da dəyişiblər. Əyərmənlər görə dünyanın ən qədim xalqıdır. Təbrik edirəm qardaş, bir dənə kubok verdim Ələvə və ona görə biz burada dövlət qurmalıyıq. Var dövlətim var. Yox, onu da istəyirəm. Bu sadəcə belədi ki, bir toplumu erməni millətçiliyi də məhz onda yarandı. Ondan istifadə edib Osmanlı imperiyasını adamlar vəsf edirdilər də. Osmanlı imperiyasını çökdürmə işlərindən biri idi. Əbdülhamid xanın ikinci Əbdülhamid ermənlərə millət-i sadıka deyirdi. Sadıq millət deyirdi millətçilik adı yox idi deyə yaşayırdılar da özləri üçün. Və birdən-bir görən olub, oğlan. <laughs> Ayso. Daşna sük Daşnaq Sütün partiyası bu 1890-cı ildə yarandı da Daşna -süt, Daşnaq Sütün partiyası. Bu millətçilik şeyləri yarandandan sonra sonra gənc türkələr Balkanlarda çıxdılar və s. Aləm qatdılar bir-birinə. Yaşıyırdım da qardaş. Yəni Azərbaycanlı ilə eee deməli Erməni qohum idi. Bir-birinə qapı qonşusu idi. Oğul qız verirdilər. Hə. Daha çox erməni qadınlar alınırdı, amma Azərbaycanlı qızlar az saydı, amma gedirdi, ərə gedənləri vardı. Ya yəni, indi də var zaten. Yəni millətçilik, xəstə millətçilik. Yəni erməni özünün identifikasiyasını qoyuram kənara ya. Xəstə millətçiliklə orada getəcəyisən. Gürcüstan da vardı. Qamsaxurdianın vaxtında gürcü millətçiliyi var idi. Vətəndaş müharibəsi və bu Abxaziyanın, Osetiyanın, Acarıstanın Gürcüstandan aralanmasının səbəbi məhz gürcü millətçiliyi idi. Azərbaycan da bunu eləmişdilər. Məsələn, Talış Muğar Respublikası, Sadval o tərəfdən. Qulaş, yaxşıyıq yəni da burada. Hamımıza torpaq çatır, hamımıza ev çatır da. OK, yaxşıdır. Sən burada əvvəldən yaşamısan və Zaten mən bir çörəyi düzəldəndə 2 il əvvəlki unla bişirsəm, bu 2 il əvvəlki çörəkdür. Bu indiki bişdiyin yani çörəyiddir. Nə olsun 2 il əvvəlki undu? İndi bişən çörəkdir də. Yəni nə olsun əvvəl yaşamısan burada? Tutaq ki yaşamısan, hələ bu sübut olunmub ha. Belə bir faktı yoxdur. Məsələn dələr, İrəvan şəhərinin 4000 illik tarixi var. Hansı abidə sübut edir İrəvan şəhərində ki, onun 4000 illik tarixi var? Yoxdur ax elə abidə. Bir dənədə İrəvan şəhərində onların 4000 il tarixini bildirən, neçə min ildiyilsə də, neçə min ildiyisə, bir Erməni, bir Yerəvan şəhəri, indiki Yerəvan və ya ki İrəvan şəhərinin o tarixini bildirən abidəni göstərə bilməz. Yoxdur elə bir abidə. Bakı şəhərində İçərişəhər var. Qobustan qayaüstü rəsmləri var. Düzdür? Şuşada ki bulaq, sarayın faktı var. Şəkidə var. Şamaxıda var, Qusar'da da var, Lənkəran'da var. Vardır da burada insanların yaşadığının bir işarəsi var. İrəvanda hanı 4000 illik tarix, qardaş. Hansı abidə ola bilməz də yoxa çıxıbdı. Bu nə buldozla, buldozun altına veriblər bunu. Yəni yoxdur da. Yəni, Xəssədirlər. Yəni xəstə millətçiliyin mən tərəfdarı bizdə də belə şey olmasının tərəfdarı deyiləm. İnsanlar bir-birinə düşmən olmamalıdır. Qapı qonşun tələş ola bilər. Qapı qonşun ləzgi ola bilər. Qapı qonşun rus ola bilər. Zaman gələcək qapı qonşun əvvəl necə erməni idisə, erməni də ola bilər. Suren söhbət yolda, əgər bunlar müharibə eləməsəydilər, bəlkə də hansısa bir alim, Suren Avanesyan, amma Azərbaycan vətandaşı bəlkə də avtostopda qonağı idi. Söhbət yolda. Söhbət kartası istə. Avtostopda çıxmışdı ki, bəs məni saxladılar. Hey, <laughs> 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 yani, indi bizə qeyri-real gəlir Surenin bizə zəng eləməyə və bizdə olmasa. Amma bu keçişləri var da, yəni onsuz da inteqrasiya olmalıyıq, bir-birimizi tanımalıyıq, bir-birimizdən artıq yenidən əvək kimi olmaya bilər bəlkədə. Yəni, bu neçə yüz il keçməli bəlkə də bəlkədə. Çünki ortada, ortada çox böyük qan axıb. Bizə qarşı olunan çox böyük vəhşilik var və bunu asanlıqla unutmaq olmur. Yəni bəzən insanlar inanılmaz dərəcədə əslində unutmadı da. Unutmadım, unutmadım. Yəni adamsən, 30 il bundan qabaq anasının qucağında Kəlbəcərdən ayaq yalın çıxan adam necə unutsun? Və necə deyə bilərsən? Yəni, Gəl bundan yaxşı danışaq. Ümumiyyətlə Qarabağ müharibəsi, 1-ci Qarabağ müharibəsindən sonra dünyaya gələn uşaqlar da unutmadılar. Yəni adamların üç, hər bir ailədən bir şəhidi var da, istənilən ağdamlının bir şəhid qohumu var. Yəni biz ona deyəmər ki, indi sən Sureylə danış olacaqsan. Deyə bilərik yey, yəni, amma Sureylə yaxşı danış olacaqsan şübhəli məsələdir, düzdür. İndi əsas məsələlərdə bilirsiniz ki, Suren etibarlı olsun da, Suren yenəvə kim o millətçiliyin da anca çıxacaqsa. 91-ci ildə kadrlar var, vidud ilk dəfə video kameralar həmin o ə, münaqişə, Qaraqamanı-Aqaş münaqişəsi yarandığı zaman, daha sonra böyük çaplı müharibə keçdiyisi zaman müharibələr var. Eh, reportajlar var, Erməni dəstələrlərin tərkislə olması, amma Azərbaycan dilində danışır. Onlara deyirlər ki, nə istəsən ay bala. Baxarsan hamısı, can canan danışır, beyinlər yuyulmasa beyin Bu beynərin yolmasıdır. Millətçilik fərd olaraq özünü identifikasiya edə bilərsən. Öz yeri gəmişin Azərbaycan da Ermənlərin hüquqları pozulmurdu ki, ən yaxşı vəsifədə idilər. Nə bilim, Xankənddə o vaxt tətil keçirdidilər. Erməni fəhlələr tətil eləməyə başladılar. Azərbaycanlı fəhlələrlə işləydilər o çikadaj fabrikində. Miyatsum təşkilatı. Yəni biz Ermənistan ana ana torpağı birləşəcək Qarabağ falan belə mənasız-mənasız bir şeylər idi. Ona cavab olaraq zaten Sait təvağının dağılması da millətçilikdən yarandı. Amma Latviya, Litva, Estoniya birinci çıxdı da Sait ittifaqından da. Bir Eston demədi ki, mən burada əvvəl yaşamışam. Xeyrə ola Latış burada ərazi eləyib. Sakitcə ayrıldılar və mehriban qonşuluq siyasəti nədir? Yəni, bu bu birisi qonşumuzla bir sakit ayrıla bilmədik də. Dövlətlərin ata-anası var tarixlə. Məsələn, ata dövlət, ana və ana vətən, ata vətən. Çünki Təbii ki, indiki Alman dövlətinin bunlar Prusiyanın sələfləridir. Daha sonra Yo, yəni ata deyən dövlətə ya da ana deyən deyə ayrım olur. Məsələn biz ana vətən deyirik. Rodina Matir Ruslarda var, var, əlbəttə var. Onlarda da bu var, patriyatizmlə də olaya gəlir. Yəni siz ə, yəni, o dövləti kişi olaraq görən var, bəs? O onu xatırlamıram. Hmm. Yəqin ki ana olaraq görür hamı. Motherland deyəsən gedir. Hə, Motherland gedir. Yəni ana vətən kimi olur gedir. Yəni Almaniyada artıq kiminsə hardansa gəlməyə əsas deyil alman dili və alman qanunlar var. Sən o qanunlara əməl etsənsə və nə qədər yaxşı vətəndaşsa. Yəni biz elə eləməliyik ki, biz nə qədər yaxşı vətəndaşıq. Sənin etnik kökünün üstünlük deyil. Sən eh, o cür etnik kökənə malik olmağın sənin seçimindir. Sadəcə ana ata o etnik kökə malik olduğuna görə sən də onun davamı olaraq o etnik kökə maliksən. Eee etnik mənliyinin olmaq normaldır etnik kimliyi bilməyin normaldır, etnik kimliyə aid olan dildə danışmağın normaldır, amma mən sizdən üstünəm. Üşüştən mən belə şeyin tərəfdarıyəm. O turalıqda gəzən ki, YouTube-un trendinə də daxil olsaq görərik də. Saxta Osmanlı arzusu Məsələn bu xoş güzəranımıza təsir eləyəcək, elənməyəcək səncə? Azərbaycan dilimiz artıq adi jurnalistlər belə Azərbaycan dilində doğru düzgə, falan filan, önəm-mönəm kimi Yox, önəm, önəm bizdə var. Azərbaycan dilinin islahında dövründə önəm var, amma ə, mən sənə bir şey deyim. Yəni bu ə... yani, örneyin məsələn başlayıblar yazmağa, halbuki məsələn, yəni örneğin, örnək gətirmək sözüdür də, biraz hı, e, e, dil məsəl. açar. Yəni səncə belə sənə bu dirilik şərt uğrunda türklüyün bu qədər qabardılması, yəni e, Yəni Selcuklar fars dilində danışıblar sözünə çağır. Selcuklar türk dilində məhşət olaraq danışa bilərlər, amma saray dili fars dilində Selcuklarda. Qacarın da saray dili fars dili idi. Nizami hə. də fars dilində yazıb. Yəni hə. bu, bu, bunu əsas, yəni bu Osmanlılığı əsas gətirib. Sən Al. demiş, marşınan belə şey olmaq. Orda bizim Azərbaycan. Baxın, <laughs> yəni dediyim odur ki, ə, Osmanlının axırın yəni, et, e, Türkülər etnik qruplaraq Osmanlıda çoxluq təşkil eləniyiblər axı. Orda çoxluq xalqlar olub və onlar Osmanlılara amma onların birləşdirən vahid din və vahid sultan olub. Yahudi Osmanlı sultanına qarşı qışlağın ərazisini bir yahudinin ərazisi qışlağa keçirin deməli ov ərazisinə çevirmisə, desə Sultan Süleyman'a qarşı iddia qaldırıb, sənədlərlə sübut edib ki, mənim ərazimdir. Sultan uduzub məhkəmə. Zaten qazi nə deyirdisə Osmanlı vaxtında o idi. Taba. Yəni hətta Osmanlı sultanı qazinin işindən ala bilməzdi. Məhkəmə azad idi. Beləcə məhkəmə azad idi və sultana qarşı olan iddialara qazilər baxırdılar ə məşhur Əbū Sūddu, düzdür, onun o Əbū Sūd əfəndinin verdiyi qərar ki, o qızılbaşların qət edilməsi ilə bağlı kafirdlər, o Sultan Səlim, sonra Osmanlı sava Osmanlı-Safavi savaşları, bunlar hamısı dini savaşlar idi, milli savaşlar deyirdi. Hə, ikisi bir-birini başa düşürdülər, bir-birinə məktub yazırdılar. Şah İsmail Bəyazıda övgü dolu, yəni Səlimin atasına övgü dolu məktublar yazırdı. Şan uca babam deyirdi ona. Yəni burada yəni, adamlar etnik milliklə bir etnik mənsubiyyətlərini bilirlər, amma ə, din, təriqət ayrılığı var idi, məktəb ayrılığı var idi. Sözüm onda yox. Yəni indiki alda bu sadəcə birsən ee Avropa patriotiqliyindən başqa bir şey deyil. Bir kimisə nəsə bir düz getməyəndə bu millətçiliklə filandan cəmiətin xalqının beynini oyallayıb ki bəs millətçilik uca xalq türk xalqı və s. təbii ki türkələr də var amma orada lazlar da var, kürdlər də var, az deyillər. və hmm. digər xalqlar da var. Yəni onları sən filan kəs ucadır, digər uca deyil anlamına gəlmir. Ə, düzdür, Diriliş ətorlu serialında bir erməni də obrazı var idi. O ə, bazardan azad eləmişdi Ərturlu onu. Daha sonra həyatını xilas elədi. O da onun üçün canını qurban elədi və s. Bu da etnik çox millətli olduğunun göstəricisidir. Erməni bəyləri ilə görüşlər filanda olur. Yəni yaşayıblar da bu coğrafiyada müxtəlif xalqlar yaşayıblar. Amma indiki halda Osmanlının xiffətini çəkmə olmayacaq Osmanlı. E, Türk birlikləri isə necə ki Şengen zonası kimi ola bilərsə, ə, OK ola bilər, yəni problem yox. Mən onun orada problem görməməsi də normaldır. Əslində olmalıdı da. Yəni Ə, Ama bu bir turancılıq deyil də? Yox. Turancılıq deyil. Macaristan var orada. Ya <laughs> Macaristanı vizasız getmə çox gözəldir. Öyrən bu Tapesh. Hə. <laughs> bu Tapesh çox sevirəm. Və Donau çayının sahilində yerləşmişəm keçən dəfə gedəndə, sonuncu dəfə. Ə, səninə görə Atilla Donau sahilində basdırılıb. Deməli, Lal Kar şey askerler tarafından daha sonra hemen askerler de ölü, ölüblər ki bilinmesin Atilla Harda'dı 3 tabut 3 merkek kızıl gümüş belə ...tabutta... Iı, ve Dunay sahilinde ama hiç kim bilmiyor ki Harda'dı şimdi oturmuş Dunay sahilinde fikirləşirəm ki burada Hardası Atilla var ki Atilla Roma'ya kadar gedi Fransa'ya kadar gedi Türk Mete Han... Çinə qarşı döyüşüb. Nə Çinin yarısına iddia edə, yox. Uyğurlar var da orada. Qara, əslində uyğurlar, qara tatarlar deyirdilər onlara. Yəni 30 milyon, 40 milyon. Hə, onlara qarşı çox belə. Bax dünya susur, sus. Bax o dünya susanda türk xinasofobiyası yaranır. Yəni türk millətinin orada olanların terrorçu olmaq və radikal addım atmak istəyə yaranır çünki tək də tək, axı təklenib amma dünyanın bir Çin iqtisadi bir keçəri Ticaretin var da ticarətim var ticarətə görəsən o xalqları qurban verə bilirsən elə yani... sistem görmürdü onu hə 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 o, o sadəcə əvvəl çox e, acı dildə danışırdı daha sonra öz tərəfini biraz qərbdən şərqə çevirəndə yenə o lardunu doldurdu. İndi onunla bağlı e, 140 Journeys kanalında çox yaxşı bir e, sənətli film var. Hansı ki, türk olmayan avropalı dövlətlər onlar üçün Çinə e, boykot edirlər Çin məhsullarını, Hı -hı. Çinə hansısa e, ticarət qadağalar qoymağa çalışırlar. Bəli. Ha, bu ki Türk birliyi yeləməlidir də onu. Hə, amma kişinin iqtisadi və gücü, pul gücü sadəcə məsələni həll eləyir, hə. İnsan hüququ pozulurmu? Pozulur orada. Bununla bağlı bir sənədli film var. Mən o linki atıram. Film, sənədli film kan YouTube kanalında da Haçu Damoydu. Bu da Travel YouTube kanalında amma tamamilə fərqli yanaşır məsələlərə. Artıq pis tərəflərini də göstərir. Əfğanstanda Xəzərlər yaşayırlar. Nadirşah Əfşarın vaxtında ora köçürülüblər. Yazıqların günahı nə idi ki, Nadirşah Əfşar dedi ki, orada müdafiə qüvvəsi kim özümüz olmalı. Köçürdülblər ora. Əniyə köçürdürsən əbə. Niyə köçürdürsən yanan yara? Nə müharibə olur bu yazıq Xəzərlərin başında çatdır orda. Sən marksizm də belə bir şey var ki, ə millətçilik halqların birləşib xoşbəxt proletarların yaşamasını qarşısını almaq üçün ilüziyadan başqa bir şey deyil. Artıq marksizmə belə bir simpatiya yaranmağa başlayır da. Yəni milli etnik identifikatsiyanı artıq idarə etməyə çevirəndə sonra deyir ki, bu qədər terrorist niyə çıxır? Və çıxacaq da qardaş. Üzsüz yaradırsınız. Ən yəni, İrland millətçiliyi niyə olur ki Şimali İrlandiyada? Uzun müddət müharibə elədilər onlar. Hmm. Niyə görə İrlandiya və Şimali İrlandiya var? İrland tə İrlanddır, ikisi də o ayrışda danışırlar da. Yəni zətf zaten... Şimali Cənubi Koreya kimi. Ha, sol, hə. Eyni millətdir. Yəni dedim, Serblər və Xorvatlar eyni millətdir. Müharibə başladı. Soyqırımə, soyqırım elər. Və Demokratik dünya Bosniyanı görmür. Multikultural Saraevo, multikultural ölkəni müstəqilini tanımırdılar və dedilər ki, bunlar bir-birini tarixan nifrət edir. Heç bir iş tarixan nifrətli olmayıb onlarda. Bir yerdə yaşayıblar, bunlar qızal qız yaşayıb. Necə ki olub? Yəni tarixan Azərbaycanlılar Ermənilərə nifrət eləyib. Məyə elə bir şey olmayıb. Son 100 ildə bizim bir-birimizlə olan ədavətimiz son 100 ilin ədavətidir. 19-cu əsrin sonu Erməni millətçiliyi yaranan Ən doğuş Azərbaycan millətçiliyi yaranmamışdı ki. Azərbaycanlar güclən qəzəzad çap elirdi. Yəni ikinci təzə-təzə çıxmışdı. Belə fyuzaq, belə sonra da başladı. Molan Əsəddin sonra çıxmağa başladı. Hmm. Belə ə yakın olaraq mən hesab edirəm ki milli özünü dərk tam normaldı, amma bütün Azərbaycanda yaşayan xalqlar yalnız bir ideologiyanın Azərbaycan və onun bayrağı ideologiyasının ətrafında birləşməlidir. Birləşməlidir. Ə birimizə qarşı milli kimliyimizə görə və ya dini kimliyimizə görə nifrət etməməli. Sən səf namaz qırırsan, sən belə qəsa sənin yanacaqsan, nə bilirsən, hekim yanacaq. Yəni cənnətdə daha çox ə bizim kafir dediklərimiz olsa, mən təəccüblənməyəcəm orada. Biz daha çox orada yansaq mən təəccüblənməyəcəm. Yəni eyni qazanda olsaq səndən deyirəm ki, əli yanında da belə şey danışır. Yox. Mən təəccüblənmə. Ay so, bizim yanmağ, mə bizim yanmağımızda, ha? Təəccüblənmirəm. Niyə görə G Bill Gates o tərəfdədir? Ə deməli Tim Cook o tərəfdədir. Steve Jobs o tərəfdədir. Elon Musk o tərəfdədir, qardaş. Bunlar bir dəfədə namaz qılmayıblar, orada idilər. Biz e, niyə burdayıq? Gün yaşamadıq. Orda da qazanmazan gözləyir. <laughs> biz verəcəyəm daşa elvə. Get qonaş <laughs> daşıyıtdi deyir. Əsənə var ki, daşı belə eləyəcək. Sonra yap başa çatanda delə, aysa, aysa, yana. daş təzədən fırlanacaq. Amma indi də elə daş qoyuram onu. Ayız daş aşar, düşəcək. Sən deyəcək, "Trol, mənim vaxtım e yoxdur. Gedim daşımı fırladı." <laughs> niyə biz orada yığıldıq? Çünki biz heç bilmirik ki, özümüz cənnətə gedirik. Biz bir-birimizə ittiham eləyirik. Yəni mənim qəbul edəmədiyim o müsəlman qardaşlarımın şi asinəndəsinin də, də, də. Bir, birbirlərinə qarşı ə, azmış deməyi, sən yanacaqsan, sən heç nə bilmirsən. Amma hə, sən bilirsən ki, mən hansı həyatımın hansı dövründə elə bir əməl eləyəcəm ki, o əmələ görə düşəcəm cənnətə. Ola bilər də bir əmələ görə sala bilərlər səni cənnətə. Mümkündür də, də Allahın Həşiy Allahın əlindədir. Biz qəbul edirik ki, mütləq hər şey Allahın əlindədir. Hamını qəbul eləyir, müsəlmanların hamısını. Vəssalam. Sən sona qədər o TikTok videolarında, o YouTube videolarında, o Instagram videolarında necə deyə bilərsən ki, sən azmışsan, mən o men düzəm. Necə deyə bilərsən he, sən bunu? Ərəb qiyafəvə görə və ya İran qiyafəvə görə, İran din xadimi qiyafəsi. Yox, qiyafəyə görə buraxmırlar ora. Nəzərə ne alın ki, Adəm və va anadan gəlməyib. Ki onlar bir-birinə kafir deyəndə də Biz inançsızlar çox incidirik. Yəni. Ay sağ ol da. Zaten sən <laughs> <Bizi> birinə <yox. gülüyor> sən birinə kafir dedikdə belə bir şey bilirsən, təkfir etmə deyirlər də. Buna sən bunu kafir deyəndə əgər o kafir deyilsə sən çıxırsan dindən. Dindən sən çıxırsan. Təkfir eləmə. Bu yenə də bu yaxın şərqdən gəlib də. O bizdən deyirsə bizim düşmənimizdir, kafirdir. Dostum, inanc məsələsi. A dartışmalı bir mövzu deyil. Necə insandır məsələsi də artışmalıdır. Yaxşı insan olmaq lazımdır. Ki onun da detallarına gedəndə şərqlərdə homo erectus geni, hıh, -hı. qərbdən daha çoxdu. Bəli. Yəni lap irqi müharibə olsa, onda homo sapienslə Demə yani bir ilk müharibəsi olmalıdı. Də ki, olmasa Sapiens hə. gəldikdə düzmərik düzlə böyük ehtimalla qırıb gəlib də. Hamsını qırıb, başqa irqiylər olub, hamsını qırıb. Daha ağıllı olub, daha bacarıqlı olub, daha taktik olub. Yəni İndoneziyada başqa adamlar yaşayıb, Afrikada başqa, yaxın şəkildə başqa. Bunlar görüşəndə daha güclüsü qalib gəlib. Bu da Homo Sapiens olub. Qədər yetdi. Yəni bununla da məsələ bitir. Yəni biz dediyim odur ki, mənə görsən yazırlar, mən bir də yazıram yazır ki, siz necə müsəlmanсыз ki, məsəl cənnətlə bağlı zarafatlar edirsiniz? dostum Bernard Show dil ki dünyanı gülüşlə xilas eləyəcək. Məsələyə zarafat eləndə nə olur ki mənim, mənim və Cəhnnəmə düşəcəm, yenə təkrarlayiram. Heç kim bilmir ki son ana qədər Peyğəmbər sallallahu əleyhi və səlləm-in vaxtında biz qəbul eləyirik ki, sağlamlığında cənnət qazanmış şəxslər var. Hzrət Xadicə, Hzrət Əli Əbu Bekir, Osman, Ömər, Həsən, Hüseyn ən yaxın əs-əhsabı, həmathsf ki onlara şəxsən məlumat verir ki, sən sağlamlığında cənnət qazanmışsın. Kimisə hədisə inanırsa, bu hədislə sübut olunur və s. Kimisə inanmırsa, indi əməllərə görədir. İnsanlar əməllərinə görə cavab verirlər, amma onlar bizdən deyir, daha mömin olublar, öz mallarını xərcləyiblər. Bu yöndə Əbubəkr Ənvarlısı olub bütün malını dövlətə xərcləyib və s. şəhid olublar və digər şeylərlə. Hə, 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 din uğrunda şəhid, şəhid olublar. olublar. Yəni bunların cənnətə daxil olacağı şübhəsizdir. 100-200 nəfər. Yerdə qalanlar hamımız gəl görüm. Ke, biz bilmirik ki, sonda ora kim daxil olacaq. Ona görə bir-birimizin ətnini yeyin. Hər kəsin inancı özünə görədir. Bu belə inanır. Yaxşı insanda yoxsa yox. Çağdaşlıq da bunu tələb edir. Bəli. Uşaqları da bütün o duyğulardan azad böyütməli lazımdır. Vətənin sevsin. Məsələn, Səmərqənddə bayraq gördü, Azərbaycan deyir. Qoy vətənin sevsin, vətən fəxr Bətəni... eləsin, fəxr eləsin. Ölkəsindən am özünü üstün görməsin. Bu heç kimdən üstün görməsin. Doğru deyil. Ümid edirəm ki, biz nə vaxtsa o skandinav ölkələrinin gəldiyi o düşüncəli qonşularımız olsaydı gələrdi. Hə də yəni Norveçlə qonşu olmağa nə var ki? Yəni is mən İsveçliyə, Danimarkalıya Ermənistan kimi bir qonşusunun olmasını istəyirəm. Görüb o, ha, hə, ayinsə o qonşuluqda Finlandiya, Finlandiya ola bilərdi. <laughs> Düzü Finlandiyadan qoşdurusdu. 2 dəfədə məğlub oladı, ondan da sakitləşdilər də. Heç nə etmədilər. <laughs> Yəni <laughs> yani, Danimarka da Danimarka olardı və ya e, təbii ki, qonşudan çox şayəsidir. Ümumi vizyondan çox şayəsidir. İndi yəqin ki, bizim bu Qapazdan sonra və Yumruqdan sonra <laughs> başa düşərlər, ümid edirəm. Düşməyəcəklərsə, yəni bəzən də oradan da adam gəlib qonşusu olsun. Yaxşı, də adam birbaşa qonşu-qonşu olsa, Keçəlqız ayırə gələr. Düzdür, bu biraz feministlərin xoşuna gəlməyəcək. <laughs> <laughs> Ama böyle atalar misal. Ne etmiyorlar ki? <laughs> <laughs> ne inim ben ki? Böyle bir atalar misalı. Var. <laughs> <laughs> United Coffee Beans ile biz e, uh, münasibiyyeti dostlar. Kofi için. Zihniniz açılsın. Zihniniz açılsın. <laughs> ve birbirimizi kırmayın. Görüşürüz. Kısmet olsa. <laughs>